Müəmmalı şəkildə yaşadığı kənddən yuxa çıxdı. Mənim ümidim sizədir. Həm qardaşıma kömək eləmək tapım. Cavid sonuncu dəfə kiminlə görüşüb? Bizdə şübhə doğru. Ata imtina etdi. Atan səninlə görüşməkdən imtina etdi. Bu göz yaşlarım atama görə axır. Ölümlə həyat arasında qalan Aytac. Bu xəstəliyi məndən saxır. Mənə kömək elə. Həkimlərin Aytaca verəcəyi xəbər hər kəsi göz yaşına boğacaq. Bugün həmən analizlərin nəticəsi gəldi. Cəmaləddinin axtarışı ilə bağlı Sən Axtarıram-ın əməkdaşları hansı rayona getdilər? Adam anasına zulüm eləmə. Gəl bala, gəl. Cəmaləddin tapılacaqmı? Gözümü qara torpaq örtüncə mən o qardaşı axtaracaq. Tofiq, Hürriyyət və Tamaradan imtina etdi. Nə Tamara, nə o Hürriyyət. Onlar olmayıb, mənim analarım olmayacaqdı. Onun doğma anası kimdi? Sizin dediyiniz ad familiyam mənim anamın xalası qızıdır. Az sonra Sən Axtarıram da. Salam, xoş gördük əziz tamaşaçılar. Hər kəsi salamlayıram. Gözəl bir həftə, gözəl bir gün olsun. Şad xəbərlərlə dolu bir gün diləyirəm hər birinizə və bugün həm də bizim balalarımızın günüdür, bayramıdır, onları təbrik edirəm. Beynəlxalq uşaqların müdafiəsi günü. Yəni, nəysə, bu barədə sonra danışacağım. Həmişə mən öyrəşmişdim ki, uşaqlar burada oturur, hər zaman bizim bu gördüyünüz kreslolarda bizim balacalarımız oturardı, balaca dünyaları ilə böyüklərin dünyasına baxardılar. Amma təəssüf edirəm ki, bugün onlar mənim studiyamda yoxdur. Və mən də yarımçıq heç bir şeyi sevmirəm. İstəsəm, yenə də elə ən az öz uşaqlarım belə bura gələ bilərdi. Amma düşünürəm ki, yarımçıq Nə Sən Axtarıramda, nə də mənim həyatımda heç bir şey olmamalıdır. Elə sizin də həyatınızda. Amma bugün o görüntülərə baxarkən, o Sən Axtarıramın məhz bugün üçün hazırladığı sujetlər, reportajlar, çağırdığı qonaqlar, mən xatırlayıram, 2014-cü ildə məhz doğuşu mən dəvət etmişdim. İyun ayında, bugün üçün. Yolu uşaq evlərindən keçən, amma özünü tanıdan, özünü yaradan bir insanı çağırmışdım ki, öz taleyini bugün uşaq evində böyüyüb, atasız, anasız həyat mücadiləsi verən balalarımıza öz ürək sözlərini desin deyə, illər öncə. Yəni, indi bugün onların heç birini etmədim sizə, amma edəcəyim var. Onu da elə belə də keçmədim. Sürprizim var sizə, Kəmalə xanım. Məhz sizə sürprizim var. Çünki biz birbaşa uşaqlarla işləyirik. Artıq keçən dəfəki sürpriz, bu dəfəki sürpriz. Çox sağ olun. Məndən qorxma. Yəqin ki, bilirəm ki, xoş bir sürpriz olacaq bu. Bəli, yəqin ki, xoş bir sürpriz olacaq, amma məndən qorxma. Əgər mən sürpriz deyirəmsə, deməli, yaxşıdır. Ümumiyyətlə, mən təhlükəli hər şeydən qaçıram, qorxuram və etdiyim sürprizlər... Sevinç qorxusudur, bilirsiniz. Keçən dəfənin hələ də o təbrikindən mən hələ də ayıla bilməmişəm düzü. Gözləmirdiniz, bəli. Desəydim, razı olmayacaqdınız. Ona görə indi də heç nə demirəm, çünki bilirəm ki, razı olmayacaqsan. Amma... Uşaqlar, balacalar, Xoşqədəm xalanızın sizə deyəcəkləri var. Ona görə də hər kəs ekran qarşısında otursunlar və amma itkinlərimizlə başlayırıq. Verilişə, əziz tamaşaçılar, başlayaq. Bilirsiniz ki, günlərdir, həftələrdir ki, Cavid axtarılır. Cavidin şəkli gəlsin ekrana.
Bizim əməkdaşlarımız da Göranboya getdilər. Keçən həftə mən təəssüf edirəm ki, mən gedə bilmədim. Bayramov Cavid Sabir oğlu. Çox maraqlıdır ki, öz bərabər bir yerdə yaşadığı kəndin sakininin yanına gedir. Dana alacağım, pulumu verməyə gedirəm deyir. Cibində 650 manat pul olur və bu adam yoxdur. Və çox maraqlıdır ki, Cavidin yoxluğu ilə bərabər Namiq də yoxdur. Namiqdir də adı. Oğlanın adı nədir Cavidin yanına getdiyi oğlan? Cavid kimin yanına getmişdi? Kiminlə görüşə getmişdi xanım? Kimin yanına? Vüqarın. Bizim əməkdaşlarımız iki gün boyunca 6 bazar həmən kənddə oldular, həmən rayonda oldular və nələr eşitdilər? Kimdir Vüqar? Nə işlərlə məşğul olur, nələrlə gündəmdədir? Və Cavid həqiqətən onun yanına gedibdir. Gedibsə, hardadır? Hardadır? Vüqar özü hardadır? Vüqar kamera önünə keçdi mi? Suallarımıza cavab verdi mi? Nədənsə mənim də suallarımdan hamı qorxur. Mən anlaya bilmirəm niyə. Niyə Ayaz müəllim? Mənim suallarımdan. Gedir ora hər kəs sual verir, ha? Başqaları da gedir. Amma mənimlə üz-üzə gəlmək, sual vermək anında, onda qarşıdakı insan, bə sən bir həftə 10 gün öncə müsahibə vermişsən, bir həftə 10 gün öncə, indi eyni suallardan niyə çəkinirsən? Yəni, hüquq bilicisi kimi bilirlər, tanıyırlar. Yəni, ona görə də bir balaca onlarda o fobiya yaranır ki, mənə birdən, anidən, bəli, elə bir sual verər ki, mən o sualın cavabını verməsəm zaten açılacaq hər şey. Sualı sual xəttində vermirsiniz axı. O sualın cavabının dalınca araşdırma gəlir, maraqlanırsınız səmimi, içdən bu məsələnin üstündə can yandırırsınız. Yəni, bəziləri kimi sualı verim, sadəcə mənim də bir sual verdim deyə haqqım oldu. Heç yadımdan çıxmaz, Elmir bəy. O Qazaxıstanda olan o qız var idi da, burada itkin düşmüş adı ilə. Mən bəzən o videoya təkrar baxıram. O sualları elə ardıcıllıqla verib və o insan məcbur olub etiraf elədi. Hə, mən etmişəm. Yəni, fakt budur ki, Xoşqədəm xanım araşdırmaya başladısa, onun nəticəsi mütləq mənada olacaqdır. Yəni, bax, bundan da bilinmə. Olacaq, olmayacaq. Vüqar kimdir, haradadır bizim əməkdaşlarımızın Göranboyda apardığı araşdırmaları? İzləyəcəksiniz, əziz tamaşaçılar. Bayramov Cavid Sabir oğlu axtarılır. Bu araşdırma üçün Göranboyda olduq. İki gün boyunca Cavidin yanına getdiyi Vüqarla bağlı apardığımız araşdırmanın sonucu nədir? Biləcəksiniz və Cavid haradadır? Davam edək. Aslanov Cəmaləddin Zöhrəb oğlu axtarılır. Demək olar ki, onlarla zəng gəldi. Cəmaləddini görməyi ilə bağlı insanlar zəng eləyir, deyirlər ki, Cəmaləddin həyatdadır, bazarda gördüm, yolda gördüm, dilənərkən gördüm və s. və ilaxı. Həmin insanlarla da görüş üçün hətta Mingəçevirə belə bizim əməkdaşlarımız getdilər. Nələr oldu? Bu həqiqətdir mi? Həmən şəxs Cəmaləddindir mi? Onu da biləcəyik. Davam edək. Və Ziyad axtarılır, əziz tamaşaçılar. Ziyad da, Abbasov Ziyad İsfəndiyaroğlu. O da çox müəmmalı şəkildə Sabirabadda yoxa çıxıbdır. Bugün bilirsiniz həm də kimin itməsindən, müəmmalı şəkildə yoxa çıxmasından 3 il keçdi? Çinarənin. Məhz. Bugünlərdə o da yox idi. Təəssüf ki. Təəssüfdür. Ancaq o gözəl bir sözünüz var. Bir yer olanda bilirlər ki, bir qəbir olanda gedib harada onu yad eləyə bilərlər. Amma bu müəmmalıq qədər insanı psixoloji gərgin, məhv eləyən bir şey yoxdur. Yenə də bax o Çinarə məsələsini, bəli, çox sual verirlər. Müzakirə sosial şəbəkələrdə, saytların özündə, müxtəlif resurslarda Çinarə məsələsi mütəmadi olaraq gündəmdədir və sualları çox verirlər. Bugün Çinarənin balasının da bayramıdır. Hər birimiz səhər durub balamızı bastıq bağrımıza bayramın mübarək dedik, oğlum, qızım.
Amma Çinarənin balasını bağrına basıb, saçını oxşuyub, bayramını təbrik edəcək anası yoxdur təəssüf ki. Təəssüf ki, bugünə qədər Çinarənin axtarışı gedir. Bəli, heç bir cinayət qapalı qalmır, gec və ya tez açılır. Amma nə inirəm ki, o açılmanı ki, iş işdən keçəcək. Mənim ən ağırlı yerim Çinarədir. Mən bu qızın o məsumluğuna, üzündəki o təmizliyə, gözlərinin dərinliyindəki o kədərə baxa bilmirəm bu şəkildə, inanın mənə. Onun bəxti nə ana tərəfdən gətirib, onun bəxti nə ər tərəfdən gətirib və ən nəhayət, o bəlkə də ən yaxşı ana ola bilərdi. Bugün balası belə onsuzdur. Nə dəhşətli bir talidir. Həyat yoldaşı da evləndi, arzu da öz həyatını davam edir. O balaca körpə də böyüyür və böyüyəcək. Solmaz xanım da öz həyatını davam edir. Çinarənin atası da öz həyatını davam edir. Olmayan Çinarədir. Həyatı yarımçıq qalan Çinarədir. Anasız qalan onun körpəsidir. Baxmayaraq ki, anasız qaldı, o da bir yolla böyüyəcək. Amma Çinarə həyatdadırsa belə, keçmişdə o qoyub getdiklərindən yenidən başlayacaqmı? Yox. Arzular yarımçıq qalıb, balasının böyüdüyü, gün və gün böyüdüyü o anları görə bilməyib. Hər dəfə, bəlkə də mənim bu fikirlərimə bir çoxları, yəni mən qınamıram, insanlar öz pəncərəsindən dünyaya baxır. Öz pəncərəsindən, öz dünyası necədirsə, başqasının da dünyasını elə görürlər. İndi ola bilər mən bu sözləri deyəndə deyəcəklər ki, bu efir xatiridir. Yox, əzizlər. Mən hər dəfə balalarımı qucaqlayarkən bu qadın mənim gözümün önündən keçir. Aygül mənim gözümün önündən keçir. Kəmalə xanım xatırlatdı Qazax qızı. Sevdiyi oğlanla evlənmək üçün, ailəsi ilə tanış olmaq üçün o hamilə qadın. Onun Qazaxıstanda qoyub gəldiyi o körpəsi mənim gözümün önündən keçir, inanırsınız? O ana yolçu tərəfindən boğularaq öldürülən an, onun o balasının hayqırtısı mənim gözümün önündən keçir ki, balam yalnız qalacaq. Bətnindəki körpəsi üçün etdiyi fəryad keçir gözümün önündən. Buna nə dərəcədə inanırsınız, inanmırsınız? Zatən mən şəxsən etdiyimi bəndələr üçün etmirəm ki, Allah üçün edirəm. Allah ki, bilir mən bunları düşünürəm. Bax belə, bu bayram günündə balalarını qucaqlamayan, həyatı yarımçıq qalan neçə-neçə qadınlarımız var. Ruhları şad olsun. Allah rəhmət eləsin. Aygül kimi balalarını, həyatını, öz həyatını yarımçıq qoyub gedən qadınlarımız. Çinarə isə axtarılır, əziz tamaşaçılar. Bir an belə axtarışımızı dayandırmadı. Və bu hadisə açılana qədər də yəqin ki, belə davam edəcəkdir. Qonaqlarımız var. Həmkarım Rövşən Rəsulov studiyamızdadır. Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmalə Ağazadə studiyamızdadır. Psixoterapevt Elmir Əkbər studiyamızdadır. Bizim dəyərli Mirzə Məktar İncəsənət xadimi, Azərbaycan Film Kino Studiyasının baş redaktoru Ayaz Salayev studiyamızdadır. Bizim dəyərli nevroloqumuz Jalə Qarayeva studiyamızdadır və bir az sonra Azərbaycanın tanınmış peşəkar oftalmoloqu göz doktorumuz Cahid Şahbazov studiyamızda olacaq. Anonsumuzla təkrar
Başlayaq. Müəmmalı şəkildə yaşadığı kənddən yuxa çıxdı. Mənim ümidim sizə, həm qardaşıma kömək eləmək tapım. Cavid sonuncu dəfə kiminlə görüşüb? Bizdə şübhə doğru. Az sonra sən axtarıram da. Yəqin ki, keçən həftə verilişin sonluğunu xatırlayırsınız. Samir. Gəldi. Böyük bir sirr açacağım dedi sizə Xoşqədəm xanım. İzləyək. Xalam tapdınız, verdiniz mənə. Bəli. Xalamı apardım, xalam yanında. Anam da imtina etdi. Anam da imtina elədi, bəli. Bəli. Xalam bizdədir, bizdə qalır. Aparıram, müalicəsi ilə əlaqədar aparıram, gətirirəm. Əziyyətini çəkirəm xalamı. Dializdədir xalası. Bəli. Bütün pulu, hər şeyi də özün ödəyirsən. Bəli. Anam da ki, hamısına məlumdur ki, anam mən uşaq vaxtı, körpə vaxtı atıb, burada verilişdə də hamıya bəli, məlum oldu. İndi nə üçün gəlmişsən, Samir? Narahat olma, açdı. Açdı. Nə üçün gəlmişsən? Əslində anam məni vaxtı ilə satıb 2000 manat rus puluna. Anan kimdir? Anam bilmirəm. Bəs bunu haradan öyrəndi? Xalamla. Xalamla. Şokdur. Yəni xalan dedi ki, 2000-ə satılmısan, hə? Bəli. O zaman xalan kimdir? Kimdir xalan? Aç dinən, çəkinmə. Bax belə, Samir gəldi 5-ci gün və bu gün də bizim studiyamızın qonağı olmalı idi. Bu studiyadan çıxdı, telefonlar açıldı ki, bura daxil olarkən bilirsiniz ki, telefonlar alınır. Böyük bir faciə ilə üz-üzə qaldı Samir. O bugün burada olmalıydı. Şok faktlar açıqlamalıydı. Amma ola bilmədi. Ola bilmədi əziz tamaşaçı. Həqiqətən də mənim gözümdə Samir böyük həyat mücadiləsi verən, amma o mücadilənin içərisində kişiliyini, mənliyini itirməyən, ac qalan, amma aclığını bildirməyən, balası atılan, amma balalarını özünə sıxıb, çalışdığı yerdə o soyuqda, yağışda, qarda övladlarına sahib çıxmayan bir atadır. Elə də yaddaşımdadır. Uşağını uşaq evinə qoyaq dedik. Sığınacağa yerləşdirək dedi, yox dedi. Ölsəm də bərabər öləcəyik, qalsam da bərabər qalacaq. Samir gözəl şəraitlərdə yaşayıb, amma balasını atan valideynlərdən nə anadan, nə də atanadan olmadı. İmtina etdi. Atan səninlə görüşməkdən imtina etdi. Bu göz yaşlarım atama görə axı. Ölümlə həyat arasında qalan Aytac. Bu xəstəliyi məndən uzaq elə. Mənə kömək elə. Həkimlərin Aytaca verəcəyi xəbər hər kəsi
göz yaşına boğacaq. Bugün hemen analizlerin neticesi geldi. Az sonra sen axtarıram da. Təbii ki, Aytaca da xəbər veriləcəkdi. Ata ondan imtina etdi. Ağır xəstə olan Aytacı xəstəxanaya göndərdi, əziz tamaşaçılar. Həkimlərin də cavabı nədir? Bir az sonra doktorumuz bağlanacaqdı efirə, bu belə. Amma mən belə deyək, körpələrdən danışdıq. Bugün onların bayramı da axı. O körpələrdən ki, onlar həqiqətən də dünyanı gözəlləşdirən tək varlıqlardır. Təəssüf ki, bəzən o gözəlliyi körləyən biz böyüklərik, bizik. Atan, öldürən, imtina edən, biganə yanaşan, başına min cür müsibətlər gətirən o təmiz, körpə, o məsum varlıqların biz böyüklərik. Baxın Tofiq dayı, 65 il əvvəl atılıbdır. Atılıb mı? Satılıb mı? Yoxsa? ...65 il əvvəl... ...bəli... ...o yaxşı bir ailənin... ...himayəsində böyüyübdü. Amma indi gəlin... ...Tofiq dayının... ...valideynlərinin... ...başqa insan... ...olduqları ilə bağlı xəbəri aldıqdan sonra... ...onun həyatının dəyişməsinə fikir verək. Onun çəkdiklərinə... ...onun yaşantılarına fikir verək. Bizim kimi rahat şəkildə... İfadə edəcək gücdə mi olub Tofiq dayı? Bugün gəlib 65 ildən sonra kimliyini axtararkən qarşısında 4 insan dayanıbdı. Ki atası və ya anasıdır deyə DNA testlərinin nəticəsi gözlənilir. Hürriyyət mi? Tamara mı? Niyə Hürriyyət onu dünyaya gətirmişdi? Və sonra niyə imtina etdi? İmtina edərkən o qadın... Heç mi yanında bir yaxını olmadı, qardaşı, bacısı, bibisi, əmisi, nə bilim, kimisə olmadı mı deyə ki, bu körpənin günahı nədir? Niyə atırsan onu? Məqamda çox vaxt analar bir cüzi dəstəyə ehtiyacları var ki, onu eləməsinlər. Bəlkə də kimsə sadəcə bir cümlə ilə, cüzi bir dəstəyi ilə o hadisənin qabağını ala bilərdi. Niyə? Heç mi bir, belə deyək, qəlbində mərhəmət hissi olan bir yaxını çıxmadı desin? Və ya Tamara 500 rubla öz evlilik kağızını cırarkən onun qarşısındakı qaynana demədi mi ki, uşağın yazıqdır? Demədi ki, o körpənin günahı nədir? Gördünüz, biz böyüklərik. Dünyanı kirlədən, valla. Biz böyüklərik. DNA nəticəsi gözləyir Tofiq dayı. Kimdir onun anası deyə? Görəsən, DNA-sız bu şəxslərdən hansı biri cəsarətlə çıxıb deyəcək bu iki qadından ki... Sən mənim oğlumsan, ay xoş qədəm, ay qızım, boş yerə pul töküb DNA-ya xərcləmə. Mənəm onun anası Hürriyyət və ya mənəm onun anası Tamara. Mənəm oğlum sənin anan, amma səndən imtina edirəm. Tamara xanımda siz o hissi hiss etdiniz. O yaşda bir insan belə danışanda heç olmasa o səhv elədiyini bir etiraf eləmək var da. Çünki haq tərəfə gedən yaşdadır. Amma gördünüz o necə soyuqqanlıqla danışdı. Mənim yadımda da o necə deyəndə ki, cırdım 500 manatı, cırdım attım ki.
vaxtda biz o dinlədikdə onun o sujetində dedi ki, hansı əzablardan, əziyyətlərdən keçib. O deyə bilər. Xalid bəzən əzab əziyyət də məcbur edir. Sən də atılmısan, düzdür? 5 aylıq idin atan gedəndə. Anam böyüdüb saxlanıb. Tək baş. Tək başdan. Amma sən indi o atanı axtarırsan. Ürəyimdə hər dəqiqə gəzir də, istəyirəm ki, biləm hardadır, nədir, nə deyil, ölüb, qalıb. Bəlkə də hardasa rastıma çıxır, istəyərəm, görəm, tanıyam. Bax, Xalilə, bu bayramlar çox olur. Düzdür, həyatında bayramlar olur. Ailə qurmuşsan, nişanın olur, övladın dünyaya gəlir. Gözləmsən bunu? Gözləmişəm. Necə bir xəyallar qurudun? O qədər xəyallar qurmuşam. Danış o xəyallarını biri. Əsas da toy günü. Necə bir xəyal qurdun? Danış o xəyallarını. Danış. Toy günü, nə bilim, bel bağlamaq, fırlamaq, çıraqdan. Deyirdin, indi qapı açılacaq, atam girəcək. Və mən ona sarılacaq. Öylə bir Osmanı götür tel, ben mikrofonu. Sənin üçün nə deməkdir? Hər şey. Ata, ana. Dünya. Əgər o yenidən sənin dünyana gəlsə, nələrindən imtina edərdin, nələrini qurban verərdin? Təbii ki, aləmi qurban verməzdim. Mənim bir haqqım var atamı görməyə. Tanıyam, bilim, kimdir, nəsidir, nə səbəbə atıb gedib. Örgənmək istəyirəm, mənim nə günahım var idi. Neçə yaşında atıb səni? Deyilənə görə 3 yaşım var imiş. Sən amma təbii ki, xatırlamırsın. Xeyr. Yaxşı, sənin öz dünyanda atanı necə xatırlayırsan? Yaxşı bir insan kimi xatırlayıram. Yaxşı bir insan. Mənə deyilənə görə çox yaxşı bir insan olubdur. Mənə görə hər şeyi edən insan olubdur. Sənə görə hər şeyi edən bir insan. Neçə yaşın var indi sənin? 23. 20 il əvvəl sənə görə heç bir şey etməyən, səni atan ata indi çıxıb sənə görə nəsə edəcəkmi? Elə mi düşünürsən? Bəli. Təsəvvür edirsiniz, o neçə, o 3 yaşında atılıb, bax. O birisi 5 aylığında. Və bunlar, bu atılan uşaqlar ki var, onlar hansı yaşda atılıbsa, həmən yaşda qalırlar, həmən yaşdakı kimi düşünürlər, həmən yaşda hansı xəyalları qururdusa, o xəyalları qurur. Başqadan var, psixoanalizm olsun,
edir. Bax, siz deyirləriniz, hamısı elmi cəhətdən sübut olunmuş, hələ Freydin dövründən məsələlərdir. Doğrudan da atılmaq, tərk olunmaq sindromu, o elə bir şuur altı, böyük bir travma, boşluq yaradır ki, insanda o qara bir dəlik olur, kosmosda hər şeyi udur. İnsanın bütün xoşbəxtliyini, rifahını, o huzur hissini udur və insan ömrü boyu tamamlana bilmir. Daim o natamamlıq bir kompleksi onu təqib edir həyatı boyu. Ən çox nə qədər onları xoşbaxt etsəm belə, onların gözlərinin o ifadəsi hər zaman, bax, o şuuraltı olaraq çökür gözlərə. Siz verilişinizə gələn bu insanlar da bunu. Ruhiyyə, Xəlid. Bu bayramlar çox keçirilib, xüsusilə də biz bunu belə deyək də, uşaqların bayramı. Həmişə qeyd etmişim. Bugün də bayramdır. İstərdim ki, bu bayram günündə. Sən elə 3 yaşındakı qızsan, onun üçün. Xalidə də 5 aylığında heç görmüyübdür ki. İstərdim ki, onunla yüz-yüzə gələsən. Deyəcək sözüm varmı? Mənim üçün çox maraqlıdır. Mən bilirəm ki, atamın günahı yoxdur. Yoxdur. Xeyr. Niyə elə bilirsən, Ruhiyyə? Sənə kimsə nəsə deyib? Anam gül deyibdi. Anam deyir, səni çox, dəhşət çox istəyir. Yaşı, dəhşət şəkildə çox istədiyi bir qızını 20 ildir axtarmamaq var, Ruhiyyə. İnanırsan manana? Atam İranda tutulandan sonra deportasiya oldu. Azərbaycana keçə bilmədi. Sonra nə təhər oldu, atama xəbər veriblər ki, həbsdən çıxandan sonra. Heç axtarmağa dəyməz, ailən ölüb də, yəni avtomobil qəzasından düşüb, dünyasını dəyişib. Güya ki, mən, anam, layihə eləb. Atan harada həbsxanada yatırdı? Dəyib bilmirəm oldu. Yəni İranda da, İran ya Əfqanistan. İkisindən biri olmalıdır. Bir şəkli belə atanın səndə yoxdur. Xeyr. Bir şəkli belə yoxdur, Ruhiyyə. Da pis söz səsləndirməməsi, pis fikir səsləndirməməsi müəyyən qədər tədqirə layiqdir ki. Ruhiyyə, ana pisdən. Atanın bir şəklinin olmaması sənə heç nə demirmi, qızım? Əslində, bizim ailədə elə bir insandılar ki, şəkilə zədə əhəmiyyət verən insan deyirlər. Yəni, şəkil çəkilən insan deyirlər bizim ailə. Yəni, o vaxt ayırmırlar şəkil çəkməyə. Mən bilənə görə mənim yadıma düşür, azmaz. Mənim hətta bir şəkilim qalmışdı. Hovuz böyründə çadır, qara çadırada şəkilim var. Hardasa onlar 8... Qara çadırada? Bəli, 8-9 yaşımda. Azmaz yadımda qalıbdı, elə çox xatırlamıram. Hana o şəkil? Bilmirsən. Yaxşı, bu atan hardan olubdu? Haral olub? Azərbaycan hansı bölgəsindən olub? Əfqanistandan. Əfqan olub atan. Belə deyə, Azərbaycanlı yox Əfqan. Əfqanistan hansı şəhərindən? Şəbdələzimdə yerləşir, Şəbdələzim deyirlər. Çox güman ki, anan da elə müharibə dövründə onunla ailə qurub. Bəli. Mən düşünmürəm ki, qızım, sən anan sənə tam həqiqətləri deyib. Heç düşünmürəm. Sadəcə sənin gözündə onun yaxşı qalmağı üçün, yaddaşında yaxşı qalmağı üçün bu bir mifə bənzəyir. Başqa bir şey oxşamır. Axtarmaq həm də onun haqqıdır. Yox, sözsüz ki, axtarsın. Amma o düşünürsə ki, onun həyatı axtarıb, tapılandan sonra, inşallah ki, tapılsın, tapılandan sonra müsbətə dəyişəcək. Mən buna heç vaxt inanmamışam. Çünki özümüz dəfələrdən görmüşük ki, tapılıb, öpüşüb, qucaqlaşıb. Sonra, haradadılar onlar?
Yine hadi herkes öz yoluna davam olur. Müsbət məqamları da görmüşük axı. Düzdür, siz dediğiniz məqamlar daha çox olub, amma müsbət məqamlar da olub. Gəlin bu məsələyə müsbət məqamdan yaxınlaşaq ki, inşallah atası tapılar və kızına sarılmaqla bərabər. Yəni bundan sonra həyatını bəli bir yerdə yaşayar da. Niyə də olmasın ki? Yaxşı, indi belə deyək, Ruhiyyənin atası tutaq ki, Əfqandır, çıxıb gedibdir. Xalidənin ki, atası Azərbaycanlıdır. O niyə axtarmayıbdır? Deyək ki, məsələn, mən olub da Əfqanistanda bir neçə dəfə olmuşam, orada mənim araşdırmalarım, axtarışlarım olubdur. Bunlar aydındır, başa düşürəm. Oradan sənədsiz, heç vaxtı qeydiyyatdan keçmirlər. Məzari Şərifdəki mən axtarışımı xatırlayıram. Yəni, belə deyək də, orada dünya tamam fərqlidir. Dünya tamam fərqlidir. Ruhiyyəni qoyuram bir kənara. Bəs Xalidə 5 aylığında ata çıxıb gedib. Haral olub da atan qızım? Xalidə, mikrofonu götür. Qərbi Azərbaycandan. Qərbi Azərbaycandan olub. Harada yaşayıbdı? El orada yaşayıblar, orada ailə qurublar. Köçüblər Saxalinə. Saxalindən də gəliblər Hövsana. Orada da balnisiyaya düşmüşəm, xəstələnmişəm. 5 aylıq oradan da qoyub çıxıb gedib balnisadaca. Anamla birlikdə balnisada qoyub gedib. Buyurun. Qohumlarından, onlardan da mı heç bir xəbər ətər olmayıbdır sizdə? Onlar Hövsanda yaşayırlar, anası. Ya, yəni var da. Var. Demək var da. Demək onlarla əlaqəniz var mı? Yox, yox, yox. Amma onlar bilirsiniz ki, orada yaşayır. Yox, onlar mən onları 2010-da bura müraciət eləyəndə onları da mən axtardım özüm. Aha. Onlar bizim evə gəldilər, ailə qurduğum yerə. Dedilər, ged özün axtar. Bizdik deyil. Sənə lazımdır, ata ged axtar. Amma yenə siz Valla bilmirəm, məlumatsızlar. Yox, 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 onların məlumatı olub. Məlumatı hər halda, onlar mənə demirlər, gizlədirlər. Başdan eləyiblər ki, ged özün axtar, yəni söz bizdən çıxmasın. Ged axtar. Sabır qınayacaqlar ki, niyə demirsən yerini gün. Demək o ata qızın. Mənə dedilər, ged axtar, sənə lazımdır ged axtar. Valla, valla, heç nə dəyişməyəcək, bir az da ürəyin qubar eləyəcək tapılandan sonra, bir az da pis olacaqsın. O ata qohumlarınızla, nənəniz olsun, bibi, əmi, onlarla ünsiyyətiniz var mı? Yox, heç kimlə, heç birinlə. Yəni, onda onları tapdınız, amma heç nə dəyişmədi. Onda atanızı tapanda niyə düşünürsünüz ki, nəsə dəyişəcək? Onlar ki, buradaydı, onlar cəhd görsətmirlər sizlə. Çünki baba, nənə, bibi, əmi, bunlar da çox doğma yaxınlısı. Onlar qohumlar da ona xəbər çatdırıblar, yollayıblar. Amma nəyə, marağında oldu, olmadı da. Məncə Xalidə haqlıdır. Ən az o üzrə baxmaq üçün, ən az o sualları üzrünə vermək üçün. Haqlıdır, Xoşqadam xan. Hər bir kəsin haqqı da axtarsın, araşdırsın, kimliyini bilsin. Ümid axırda ölür, ümid eləyir. O ümid ölmür, o bilirsiniz nə olacaq? Onun içində bir acı formalaşacaq, o insana qarşı bir aqresiya formalaşacaq. Daha biz bilmirik, atası hansı səbəbdən atıb, niyə atıb gedib. Yarım müqəddəs şəkildə qalmağı daha yaxşıdır. Saxlamaq daha yaxşı olar. Nifrət oyanmasın ən azından. Bəli, ki, xəyal qırıqlığı olmaq. Yəni, ən azından biz səbəbini bilsəkdik ki, nəyə görə atıb gedib, nə məsələlər olubdur, nə vadar eləyibdir onu buna. Səbəb, baxın, bir döyülmədə, bir atılmada səbəb axtarmaq lazım deyil. Yox, səbəb, istənilən hadisənin, istənilən olayın, Hətta başa sığal çəkməyin də bir səbəbi var. Xeyr. Nə səbəbi var? Siz nə danışırsınız? Xeyr. Heç bir səbəb yox. Bir ata öz uşağına sevgi verirsə, borcunu yerinə yetirirsə, qayğı göstərir ki, göstərirsə, bunun bir səbəbi var. Nə səbəb olacaq? Yox, səbəb, yəni səbəb, mən demirəm ki, yəni konkret, belə deyək də, səbəb. Yəni, səbəb odur ki, məsələn, uşağın başını sığallayırsa, onun səbəbi onun istəyindən irəli gələn bir səbəbdir. Aytacı ata imtina eləyibdir Aytacdan. Hamının gözü önündə. İndi orada səbəb nədir? Evladından imtina etməyin bir səbəbi var mı, Ayaz müəllim? Qətiyyən ola bilməz. Nə olur olsun, ölüm də olsa, itim də olsa, mal-mülk məsələsi də olsa, han nə səbəb gətirə bilər ki, o adam? Bir səbəb ola bilər. Vətənə xəyanət eləsə, bəli, elə bilər. Bəli. Yalnız vətənə xəyanət. 5 aylı uşağa aid deyil də bu arada. Bəli, bəli. Yalnız görə deyirəm ki, döyülməyə hərdən, hətta bunu
Bilirsiniz, peşəkar sual verir ki, niyə döyüb sən? Ana, tər yanı, necə yanı? Döyülməyin səbəbi olmalıdır. Tamam, keçən dəfə biz burada ana məsələsində müzakirə elədik. Təbii ki, indi bir tərəf dedi ki, yox, ana haqsızdır filandır. Mən dedim ki, yox, ananı ittiham eləmək olmaz filan. Yəni, ana da, belə deyək ki, o balasının atılmasını biz burada müzakirə eləyəndə dedi ki, hansısa bir səbəbdən atıb da. Bax, mən bunu izah eləmək istəyirəm. Yəni, səbəb də, həyatın özü də bir səbəb. Müsbət niyyətlə bunu deyirsiniz, amma o xanımı gözləyən daha ağır travmadan biz çalışırıq, onu hifz eləyir. Çünki biri var ki, o insan burada olsun, yəni o deyə bilərdik, bəlkə əqil problemi var, bəlkə ciddi ruhu xəstəliyi var, amma insan Saxalinə sonra rahat-rahat minib təyyarəyə gedibdirsə, demək, o insanın o səbəblər də artıq öz aktuallığını itirir və qadının, yenə də mən sizlə razıyam ki, qadın haradasa zəif, əzilən tərəf ola bilər. Amma Qafqaz mentalitetində kişini kim məcbur eləyə bilərdi ki, onu eləsin? Yenə də düz deyirsiniz. İndi Saxalin uzaq bir yerdir, indi orada da təbii ki, indi müəyyən hadisələr filanlar olur. Ola bilər, indi o hansısa bir kimlərləsə bir qrupla filanla, mən təxəyyül deyirəm, məhsulub. Yəni, kimləsə əlaqədə olub filan olubdur, onu ailəsi ilə təhdid eləyə bilərlər. O da çıxıb gedə bilər. Bu da bir səbəbdir. Heç bir şey övladdan imtina etməyə səbəb deyil. Heç bir şey aytacdan imtina etməyə səbəb deyil. Aytac imtina edildi və aytac ağır bir xəstəliyin ağışında olduğu bir halda. Ona görə mən sizlə qəti şəkildə razı deyiləm, Rövşən bəy. Götür mikrofonu. Yəqin ki, xatırlayır tamaşaçılar. Aytaca da xəbər verməli idim. Beynində şiş var dedi. 13 ildir atası görmürdü. Və 13 ildən sonra onun atasını tapdı. Nə dedi Ayaz mən? İzləyək, siz də izləyin ki, görün nələr dedi. Sən atana zəng etdim. Dedim, səni qızın aytacaqdır. Öncə onu deyim ki, atan ailə qurmuyor. O ki, qaldı sənin müraciətinə, sənin onu istəmənə. Atan səninlə görüşməkdən, bura gəlməkdən imtina etdi. Ev yoxuna mənə baxır. Ölməmişəm yanına. Bu vaxta qədər anam böyüdüb, ev yox bu vaxta da. Anam, həm anam ata olubdu mənə, həm ana olubdu. Yenə deyirəm, anam mənə çox atadı. Ev yox, xoş gələn xanım. Amma xoş gələn xanım, bizə sizdən xahiş edirəm ki, bu xəstəliyi məndən uzaq edin. Mənə kömək elə. Allah sənə kömək olsun, qızım. Aytac, Allah sənə kömək olsun. Duaları Allaha et. Mən sabah səni göndərirəm Əl-Osman bəyin yanına. Çox sağ ol, xoş gedim. Əl-Osman bəy, bütün yoxlamalardan keçirin, xahiş edirəm. Bu da sizin Ramazan ayı üçün bir insana, bir balamıza, bir qızımıza yardımınız olsun. Çox sağ ol, xoş gedim. Və sənin sağalıb, sağalmaman birinci Allah... Eşitdiniz mi Ayaz müəllim? Və özdə övladı bu cür ağır xəstəliklə çarpışdığı bir vaxtda, bəlkə də onun incidiyi anlar olub, çünki o ailə qaranlıq bir evdir, biz onu görmürük. Bəlkə də onun həyat yoldaşı ilə arasında elə bir şeylər olub, biz bilmirik. Amma axı biz həyat yoldaşımızla münasibətləri, uşağımızla münasibətlərə niyə qarışdırırıq ki? Elə deyil mi Aytac? Mikrofonu göt. Özü nə deyib, atasını tanım, nə deyib özü? Dedi, istəmirəm də. Ha, özü. Necə qarşıladın Aytac? Yenə düşünürsən ki, o sənin atandı və sən onu nə vaxtsa görüb sarılacaqsan ona? Bəli, xoş qədəm qanım. Görsəm, sarılaram atama. Bəli, ata başqa şeydir, xoş qədəm qanım. Səndən imtinası belə onu səndən uzaqlaşdırmadı. Qəlbindən silib atmadı. Xeyr, bu dəqiqədə yanımda olsa, bağrıma basarım, qucaqlayarım atamı.
başka hiç ne vermeyecek. Yani... Derdinin üstünü. O sarılmak istemedikçe sen ona sarılmak isteyeceksen ve yine sen azap çekeceksin. Buyurun. Her bir insana müəyyən bir pay ruh yüksəkliyi düşür. Atadan hamısını alıb, hamısını verib bu uşağa. İkisinə payına düşür, hamısını düşür bu uşağa. Mən belə düşürəm. Aytaç, kimsə sənə deyə bilməz, atanı sev və ya sevmə. Biz nə desək də sən onsuz o sevgini içindən silib ata bilməyəcəksin. Çünki o sənin atandır. Amma heç olmasa bu günlərdə onu unut. Yalnız sağlamlığını düşün. Yalnız sağlamlığını düşün. Çox sən xoş qədən xanım. İndi... Doktor bağlanacaq efirə, o deyəcək nəticəni ki, bu əməliyyat, beyindəki bu şiş əməliyyat oluna bilər, yoxsa yox. Onu mən deməyəcəm. Biz göndərdik, bütün check-up-lardan keçibdi və doktor bağlanacaq efirə və ondan sonra da hər şey bəlli olacaq. Amma onun cavabının nə olmasından asılı olmayaraq, sonuna qədər yanındayım. Sonuna qədər. O cavabın nəticəsi yox ha. Nə olur olsun. Və sən də bu nəticələrə hazır olmalısın. Düzmü? Sən onsuz da hazır idin bura gələndə. Xeyir xəbər ver, xoş qədər. İnşallah ki, xeyir xəbər olar. Bu doktordan asılıdır, o deyəcəkdir. Allahdan. Çox sağ olun, xoş qədər xanımcı. Siz mənim əlimdən tutdur. Xəzər xəbərə ayrılaq, davam edəcək. Ata imtina etdi. Atan səninlə görüşməkdən imtina etdi. Bu göz yaşlarım atama görə. Ölümlə həyat arasında qalan Aytaç. Bu xəstəliyi məndən uzaq elə. Mənə kömək elə. Həkimlərin Aytaca verəcəyi xəbər hər kəsi göz yaşına boğacaq. Bugün həmən analizlərin nəticəsi gəldi. Az sonra sən axtarıram da. Aytaç. Əl-Osman bəy. Deməli, neyrocərrah. Mən də Jailə xanımdan sonra hamıya nevroloq deyirəm. Deməli, təsəvvür edirsiniz ki, mənim son günlərdə yuxum yeni-yeni düzəlibdir. Əl-Osman bəy xəttə bağlanana qədər mən elə bunu çatdıracam tamaşaçıların diqqətində. Bacım neçə müddət idi ki, gəlmirdi bizə. Dünən bizdə idi. Baxdı, görür ki, mən saat 10 oldu, gedib yatmaq istəyirəm. Deyirəm, tez olun, hamı heç kəs, hətta mənim, bağlayın Şahin. Nigar xanım da bizdə idi. Deyirəm ki, Nigar xanım, təcili tez get, kosmetologumuz. Tez get, tez get, saat 10-du, mən gedirəm yatmağa. Həqiqətən, mənim o dilimdə belə deyək, adının bitməsinin bir səbəbi var ki, son dönəmlərdə, bilmirəm, ya çox stres yaşadıq biz. Yəqin ki, hamı mənim kimidir. Hamı mənim kimidir. Çox gərgin günlər yaşadıq. Birdən-birə normal həyatımız darmadağın oldu. Təsəvvür edirsiniz. Bu, asan bir şey deyil ki, sənin bir qurulu həyatın ola. Bu, bilirsiniz mənə nəyi xatırlatdı? Ayaz mənim, bizim evimiz vardı Qarabağda, hər şeyimiz var idi və biz normal yaşayırdıq. Günlərin bir günündə düşmən bizim hər şeyimizi aldı və mən artıq Naxçıvandaydım, geri gəldim. O iki mərtəbəli evi yox, balaca bir çadırda 10 nəfərin yaşadığını gördüm. Təsəvvür edirsiniz, bu nə deməkdir? Bu, böyük bir travmaydı. Mənim üçün, ailəm üçün 40 il ömrünü o belə deyə dişi ilə, dırnağı ilə ev quran atam, anam üçün və indi elə əslində bu koronavirus dönəmi də onu bizə xatırlatdı. Biz normal işimizə gəlirdik, normal səfərlərimizə gedirdik, normal axtarışlarımız, sərgilərimiz, qalalar, nə bilim, çəkimlər və birdən-birə hər şey biz həyat darmadağın oldu və sıfırdan yeni bir həyata öyrəşməyə məcbur olduq.
Belə bir müddətdə təbii ki, stres də keçirəcəksən, yaddaşında da problem olacaq, nə bilim, beyin, qan, nə bilim, dövranında da problem olacaq, yuxusuz problemliyim. Mən onsuz da yuxusuzluqdan əziyyət çəkirdim zaman zaman, çünki vaxtında olmayan gecə uçuşları, sabahlara qədər hava limanlarında olmaq və s. və ilaxır mənim onsuz da yuxumu bərbad eləmişdi, amma məni ən çox, heç inanın mənə ki, Ayaz müəllim, mən onda əziyyət çəkməmişdim, inanırsınız? Mən amma bu günlərdə balalarımı, evlatlarımı o qədər düşündüm. Doğuş bəy Türkiyədə idi. Necə olacaq? Həyatımız necə olacaq? Dünya necə olacaq? Və bir də baxdım ki, artıq mənim psixoloji problemlərim yarandı. Yaddaşımda problem yarandı. Yuxumda problem yarandı. Bax, həmən o müddətdə mənə yaxından kömək edən bizim dəyərlimiz, bizim nevroloqumuz Jalə Qarayev oldu. Mən sizə təşəkkür edirəm. Sus, siz, keçər. Nə gözəl, həqiqətən gəlin günlər yaşayırıq, azacıq da olsa faydamız olursa nə gözəl. Təsəvvür edirsiniz, ən çox gecə saat 1-də Kemalə xanıma zəng gedir. Deyirəm, yoxdur ye, WhatsApp-da da yoxdur. Hər şey. Toy mərasimləri, yaz mərasimləri, festivallar, konferanslar, hamısı gedir. Hamısı getdi, düz deyir, inşallah ki, gəlin ümid edək. Ailə durmaq üçün qızla onlar harada tanış olacaq artıq? Bitti. Online. Hələ bunun davamı gələcəkdir. İkinci sündə. Yox, online olmasın, nə olar? Online tanışlıq olmasın, onun fəsadları. Yəni, deməyim odu ki, mövzudan yayınmayaq. Əli Osman bəy də xəttədir. Yəni, bu müddətdə məni həyata qaytaran, məni həyatı yenidən sevdirən, mənə sən hər şeyin öhdəsindən gəlmirsən, bunun da öhdəsindən gələcəksən, amma sağlam olmalısan, psixoloji durumunu düzəltməlisən, yuxunu düzəltməlisən. İnanın mənə ki, hər gecə, hər dərmanların vaxtında Jalə xanım mənə zəng edirdi. Mən sizə təşəkkür edirəm, Jalə xanım. Təşəkkür edirəm. Sizin kimi doktorlarımız var olsun. Mən ümumiyyətlə bu günlərdə də böyük fədakarlıq göstərən doktorlarımız ki var, sizin timsalınızda onların qarşısında baş əyirəm. Allah sizi qorusun deyirəm və Əli Osman bəy, gəlin bura. Əli Osman bəy, xoş gördük sizi. Əli xanım, xoş gördük. Alo, eşidirsiniz, xoş gələn xanım. Əmələ xanım deyəm, telefon qulağımdadır, yəni səsiniz eşidilirmi? Eşidilir, eşidilir, Əli Osman bəy, eşidilir səsiniz. Mənə deyin, görüm. Əvvəla təşəkkür edirəm sizə, çalışdığınız klinikaya, çünki həqiqətən də böyük bir mücadilə etdiniz, Aytacın belə də heç bir təmənnasız, bir manatsız bütün çekaplardan keçirtdiniz. İndi mənə deyin, görüm, Aytacımızın əməliyyatı mümkündür mü? Deməli, xoş gələn xanım, Aytacın başında arka çənlə çıxırı dediyimiz nahiyyədə araxnoidal kistə adlandırılmış bir kistə var. Bu kistə anadan gəlmə bir kistədir və bu kistənin əməliyyata ehtiyacı yoxdur. Sadəcə və sadəcə bu kista təqib olunur, nəzarətdə qalınır, 6 aydan bir, 1 ildən bir izlənilir. Və yanaşı olaraq da Aytac xanımda epileptik çıxmalar var, qıc olma tutmaları var. Hansı ki, bu qıc olmaların bu araxnoidal kistinə heç bir əlaqəsi yoxdur. Salamlayıram, Əli Osman doktor. Bu arada bildirim ki, Əli Osman doktorundan bir yerdə patok yoldaşı olmuşuq biz. Jalə xanımdır. Bəli, epileptik çıxmaları barədə məlumat verib, araxnoidal kistə arxa kəllə çuxurunda, bəli, artıq artıb da tutmaları. Mən ilə reklam arası da danışdım onunla. Təbii ki, biz onun müalicəsi ilə, müayinə və müalicəsi ilə tam məşğul olacaq doktor. Yəni, epilepsiya tərəfini Jalə xanım öz üzərinə götürür. Bəli, tam olaraq üzərinə təmənnasız götürür. İndi mənə bir şey deyin ki, Əli Osman bəy, çox, məsələn, anası çox narahatdır. Yəni, əməliyyatlıq heç bir durum yoxdur. Yəni, bu kistayla ömrünün sonuna qədər yaşayacaq mı? İnşallah yaşayacaq. Bu 100 insanların üçündə yaşayana bilən bir kistadır. Və epileptik tutmalarında bundan qəti bir şəkildə əlaqəsi yoxdur. Mən anasını izah eləmişəm. Sadəcə ildə bir dəfə bizim tərəfdən nəzarətdə olacaq. Epilepsiyasını isə inşallah Jalə xanım nəzarətdə müalicələrini davam elətdirəcək. Eşidir mi, Aytəs? Sağ ol. Artıq da... Çox sağ ol, xoş gəldin xanım. Allah həmişə köməyinizdə dursun. Siz ki, mənim əlimdən tutdunuz. Deyir ki, sarıldılar, heç nə olmaz. Ay qardaş, bunlar eyni evdən gəliblər. Bir ailədirlər, onlar ayrı-ayrı şəhərlərdən, ayrı-ayrı evlərdən gəlməyib. Əlbəttə sevincini qızına sarılıb bildirəcək. Bax, bu da bir səbəb.
Bayaq dediyim səbəb. Mən sarıla bilmirəm Kəmalə xanıma. Burada Ayaz müəllimi sevdiyim insan. Qucaqlaya bilmirəm, öpə bilmirəm heç kəsi. Amma onlar eyni evdə yaşayır. Əli Osman bəy, necə sevindirdiniz siz Aytacı. Mən sizə təşəkkür edirəm. Sağ olun, Allah kömək olsun. Allah sizdən razı olsun. Bizim dəyərli neyrocərrahımız. Mən qeyd edeyim ki, tibb elmləri doktoru, neyrocərrah Əli Osman Qədimbəyli bütün belə deyək xərcləri öz üzərinə götürdü, check-up-larını keçirtdi və bundan da sonra müraciət eləyə bilərsən. Əli Osman bəyə sağollaşaq, sağollaşaq çünki əməliyyat gedir, mane olmayım mən. Sözüm var? Əli Osman doktor, buradan sizə çox-çox artıq dərəcədə sizdən çox sağ ol deyirəm. Siz ki mənim əlimdən tutdunuz, Allah həmişə sizin əlinizdən tutsun. Həmişə Allah sizin başınızı uca eləsin. Bir daha çox sağ olun. Sağ ol. Aytac, indi səni yola salıram. Sevinə-sevinə get evə. Oldu. Digər müalicəni də Jalə xanım Qarayeva öz üzərinə götürür. Məşğul olacaq inşallah. Sən indi orada Jalə xanımın köməkçisi var kulisdə, ondan nömrəni götürürsən, onlar artıq sənə müəyyən eləyəcəkdilər ki, nə vaxt gələcəksən. Oldu? Di, yaxşı, get. Çox sağ ol. Atanı da düşünmə. Oldu mu? Çox sağ ol. Siz ki mənim əlinizdən tutdun, Allah həmişə əlinizdən tutsun. Ay canım, get. Həmişə Allah başınızı eləsin. Allah sizi qorusun. Allah sizi qorusun. Gedin. Allah bu balaları qorusun. Allah yaxşı insanları qorusun. Allah qəlbində mərhəməti, vicdanı itirən insanlar ki var. Mən onlara ən böyük arzum, mənim ümumiyyətlə bütün insanlara bircə dənə arzum var. Allah mərhəmət hissini sizin qəlbinizdən əksik etməsin. O his kiminsə qəlbindən gedərsə, faciələr orada başlayır. Orada bir ata ki, öz övladından imtina etmək nə deməkdir? Və o cür doğmaların qarşısında bir də yadlar sənə sahib çıxmaq, yadlar sənə qucaq açmaq. Birisi, tutaq ki, Jalə xanım dedi ki, onun epilepsiyasını mən sağaldacağım. Əli Osman bəy dedi ki, mən onun digər, yəni təqib etmək, müalicə etmək, ildə bir dəfə ona baxacağım. Bunlar yad insanlardır və heç kəsin də heç kəsin qarşısına bir öhdəliyi yoxdur. Bunu edən, etdirən yalnız vicdan və mərhəmət hissidir. Mən sizə təşəkkür edirəm. Və uşaqlarımızı qorumalıyıq. Ey uşaqlarından imtina edən valideynlər, yalnız bir gün onları yada salırsınız. Bayramıdır uşağımın. Götürür. Hansı səhifəyə baxacaqsınız, Ayaz müəllim? Orada təbriklər var. Orada uşaqlarının şəkli var ki, gecə tez gedim uşağımın yanına deməyən neçə-neçə insanlar tanıyıram mən. Amma çox gözəl şəkillər paylaşırlar. Onu da deyirəm ki, kaş ki bu paylaşımların yerinə o bir 5-3 dəqiqəlik ki, hamı görsün ki, mən də beləyəm yerinə bircə dəfə heç paylaşımsız filansız uşağını qucaqlayıb onun dərdi ilə maraqlansan, dərsi ilə maraqlansan, təhsili ilə maraqlansan. Uşaqlar üçün hər gün bayram olsun. Əziz izləyicilərimiz, əziz valideynlər, hər gün, yalnız 1 iyunda, yalnız onun doğum günündə, yalnız və s. yox. Uşaq evləri var, sığınacaqlar var. O evlərə yalnız bir gün getmək olmaz. Hər gün getmək lazımdır. Və bizim hal-hazırda Kəmalə xanım, yox, heç nə demirəm. Bir dəqiqə bağlantımız olsun. Canlı bax. Bax, bu sizin hal-hazırda bizim əməkdaşlarımız. Onlar sakit dayanıblar. Heç inanmaram. Onlar nədər sakit dayanıblar orada? Əli, Əli oturub orada. Təsəvvür eləyirsiniz, bizim əməkdaşlarımız Kəmalə xanımın rəhbərliyi etdiyi sığınacaqdadır mənim gül balalarımın. Fərhad, mənim dediklərimi onlara söylə. Mən sizi çox sevirəm uşaqlar. Xoşqədəm xanım bildirir ki, mən sizi çox sevirəm. Səs verin, Fərhadın səsi eşidilmir. Amma Kəmalə xanım orada çox təəccüb edir ki, nəcə bu uşaqlar sakit durur. Xoşqədəm xanım sizə salamlarını göndərir. Xoşqədəm xanım, burada əgər
Bax, tamaşaçılarımız xatırlayırsa, bizim balaca uğur balamız var. Hadım səsini biraz yüksəldək, səs verir soru. Bizim vasitəsilə bu sığınacağa gətirilmişdi. Yadımda uğur, 40 günlük gəlmişdi. Uğur. Uğur. Uğur, bəli. Səni sevirəm, Uğur. Uğur balamızdı. Uğuru burada 40 günlük mənim gətirdilər, atdılar üstümə getdilər və mən də onu Kəmalə xanıma verdim. Uğur, səni çox sevirəm mən. Uğur. Küstün mü Uğur? Küsü bu. Ay sənə qurban olum. Gəl oğlum, gəl bura. Ay Fərhad, ona de ki mama gələcək. Reaksiyasına baxın. Can, qaçdı. Deməli, mən Fərhad, mən onlara bir sual vermək istəyirəm. Mən sual vermək istəyirəm uşaqlara ki, uşaqlar, əgər bir uşaq evinə getsəniz, bir uşağın yanına getsəniz, ona nə hədiyə aparardınız? Xoşqədəm xanım soruşur ki, əgər bir uşaq evinə getsəniz, başqa bir hansısa bir uşaq evinə getsəniz, onlara nə hədiyəsi aparardınız? Buyur, qızım. Nə aparardım? Sevinç aparardım, özümdən. Gülər üzlüyü, onlara sevgi. Xoşbəxtlik, bəs sonlara sevgi, xoşbəxtlik, qayğı. Ən çox kimi görmək istəyərdiniz? Kəmal xanım bəsdimə. Valideyn olaraq, yəni Kəmalə xanım düzdür, valideyninizdir. Burada olaraq İstərdinizmi ki, bugünkü gündə qapınızı ananız döysün, atanız döysün? Təbii ki, deyəcəklər, hə. Yəni istərdinizmi valideyniniz, ananız, atanız? Yəni, bugün qapınızı döysün, gəlsin sizin yanınıza. İstəyərdim, gəlsin, görsün və yenə təbrik eləsin. Fərhad, belə eləyək. Bayramlarda bu uşaqların ən çox istədiyi nədir? Mən onu bilmək istəyirəm. Buyurun, bu sizin bayramda ən çox nə istəyirsiniz? Bax, nə istəyərdiniz bayramda ən çox? Anam yanımda olsun, hə, yetər. Anam yanımda olsun, yetər. Neçə ildir bu sığınacaqdasınız? Bir il olacaq. Ay Allah. Xoşqədəm xanım, bizim efir vasitəsilə bu, Əli gəlmişdi. Mən efirdən, yəni bağlantı olmamışdan öncə Əlidən soruşdum, Əli, bəs sən kimi görmək istəyərdin? Bildirdi ki, atam mənə, ən çox atamdan ötürü darıxmışam. Bax, Əli balamız da bugün burada. Əli. Əli, atanı heç sənin gəlib yoxladı, yəni qohumların yoxladı mı, yoxsa yox? Qardaşım isəni. Qardaşımı istəyirəm. Qardaşını da mı? Can. Can, deməli mən nə elədim? Əli balamızın da hədiyəsini verək. Mən bugün sən axtarıram olaraq onlara hədiyələr göndərdim. Mən onlara hədiyələr göndərmişəm sən axtarıram olaraq. Düzdür, mən hər il onları bura dəvət edirdim və ya özüm gedirdim, amma bu il belə olmadı uşaqlar, məni bağışlayın. Şəfiqəni, ay Kəmalə xanım, oradakının neçəsini mən göndərmişəm sığınacaq. Şəfiqəni tanıdınız mı? Necə yox, necə dəyişib, Şəfiqə dünya gözəli olubdu. Və belə qərara gəldim ki, mən ora getməsəm də, mənim adımdan, sən axtarramın adından bu hədiyələr o uşaqlara çatdırılsın. Və qeyd eləyim ki, mən söz verirəm sizə ki, uşaqlar, bax, burdan söz verirəm. Bu, belə deyək, birazca indi məcburuq qaydalara əməl edək, məcburuq indi bir müddət bu həyatı yaşamağa. Mən sizə söz verirəm ki, tez bir zamanda inşallah bu vəziyyət düzəlsin, mən onları götürüb pikniyə gedəcəm, Kəmalə xanım. Bərabər gedəcəyik. Yenə də mən onları dəvət edəcəm. Fərhad, onlara de ki, mən onları çox sevirəm. Xoşqədəm xalalarına nəsə sözləri var. Bir ver görüm mikrofonu onlara. Xoşqədəm xanım, bildirir, sizi çox sevirəm. Nəsə sözünüz var mı? Bax, buyur. Xoşqədəm xanım, nə sözün var? Nəsə demək istəyirlər? Nə demək istəyərdin? Bax, nə demək istəyirsiniz? Nə istəyirlər məndən? Fərhad, mikrofonu başqalarına uzat, qız danışmırsa. Xoşqədəm xanımla nə istəyirsiniz? Deyil, bizim yanımız olsun və bizim anamız olsun. Can, mən... Yalnız mı Xoşqədəm xanım? Deyir ki, mən anası olsun, səni bizim çox sevirəm. Mən siz mənim balamsınız, sizi sevirəm.
Araba tanış deyirəm yanında olsun. Nə istəyirsən? Araba tanış. Can, can. Xoş gedəm xala, necə onları tapıb gətirsin? Onların vicdanları olsa sizi qoyub gedərmi? Əlinin bacısıdır, yəqin xatırladınız. Sənin göz yaşlarına xoş gedəm xala qurban. Gələcəm, gələcəm, sənin o gözəl saçların da çıxıb da artıq. Ay Allah, buna qurban olum mən. Ağlama, eşitdin? Fərhad, ona mənim sözlərimi denən ki, ağlamasın, gələcəm. İndi gör, bilirsən nə olub. Sizlə sağollaşacağım, amma həmən televizorun qarşısına keçin. Çünki Arda ilə Arın qardaşının sizə təbriki var. Oldu? Fərhad, ağladı o, mənim ürəyim ağrıdı. Oldu, xoş qədər, tam bildirir ki, televizorun qarşısına keçin, Arda ilə Arın sizə salamı olacaq. Sağollaşa onları, öpürəm sizi. Qurban olurum göz yaşım. Ah, budur uşaqlar, budur. Onlara dünyanı versəniz də, dünyanı versəniz də o uşaqlara nə atanı, nə də ananı əvəz etməz, heç nə. Lütfən atmayın uşaqlarınızı. Lütfən atmayın uşaqlarınızı. Və bu arada mən deyim ki, bugün mənim övladlarım üçün çox hədiyələr göndəriblər. Təşəkkür edirəm. Amma mən belə qərara gəldim Doğuş bəylə ki, həmən hədiyələri o uşaqlara göndərim. Və qeyd eləyim ki, biz ailədə nəyi yaratmışıq? Uşaqlar balacadır, yəqin ki, düşünəcəksiniz ki, balaca uşaq nə anlayır ki, onunla nə məsləhət eləyəsən? Amma elə deyil, biz elə sıfır yaşından bu uşaqlara bunu, öz qərarlarını vermək və onların qərarlarına hörmət etməyi onlara öyrətdik, özümüzə də öyrətdik. Və mən Doğuş bəyə telefon açdım, dedim ki, bir maşın hədiyələri var onların. Mən yoxam, uşaqlarla sən danış. Və Doğuş bəy uşaqlarla oturur, danışır. Və ondan sonra Arda ilə Arının fikirlərini mən sizlərə bölüşürəm. İzləyək. Hədiyələr qızqazı şeylə verir. Çünki bizim hediyeliğimiz çok. Kardeşlerime oyuncaksız kalmasın. Kardeşlerimiz oyuncaksız kalmasın. Niye? Çocuklar yapıyor. Çocuk bayramımız kutlu olsun. Çocuk bayramı kutlu olsun. Yani onlar da razı oldular ki onlara gelen hediyeleri ben hemen uşaqlara göndərim və mən də hardadır hədiyələr gəlsin. Bugün mənə bu gələn hədiyələri mən Kəmalə xanım göndərirəm. Orada Arda Arın yaşda uşaqlara mənim adımdan onları verin və sizə söz verirəm ki, mən həmişə getdiyim, bərabər olduğum o balaları qucaqlayıb sarıla bilmədiyim üçün özüm də çox belə həqiqətən çox pisəm. Amma mən söz verirəm ki, uşaqlar, ən qısa zamanda bərabər pikniyə gedəcəyik, sizinlə bərabər yemək yiyəcəyik, səhərdən axşama bərabər oynayacaq. Yalnız bu sözü verirəm. Və Allah bütün balaları qorusun. Allah bütün balaları qorusun və bir də bir şey unutmayaq. Bu sözü çox sevirəm. Həyat paylaşdıqca gözəlləşir. Çox gözəl bir sözdür. Paylaşdıqca gözəlləşir. Və çox sevinirəm ki, uşaqlar bizim bu qərarımızla razılaşdılar. 4 yaşlı uşaqlar. Önlü tox, ələ açıq, mərhəmət hissi ilə. Onlar hamısı o lap körpəlikdən, ana bətindən, sıfır yaşından, o bir müdrik, səhv misə Məhəmməd Peyğəmbər, yoxsa İmam Əlinin yanına gəlirlər ki, uşağa tərbiyə vermək istəyirik, artıq məsələn bir yaşlı uşağa. O deyir ki, siz bir il gecikmişsiniz. Yəni, ən körpə, ən sıfır yaşdan o tərbiyəni vermək lazımdır. Əhsən sizə, yəni biz də bir vətəndaş olaraq bunu almışdır. Və mən düşünürəm ki, ola bilər ki, indi o hədiyə göndərənlər küsəcək məndən. Lütfən küsməyin. Mənə elə gəlir ki, o hədiyələr o uşaqların əlində
onlar daha çox sevinəcəkdilər. Çünki pis, yaxşı, az, çox mənim uşaqlarımın hədiyəsi var. Onların oyuncaqları var. Siz anaları və ataları. Amma o uşaqlar hansı ki o hədiyələri alacaqlar. İnanın mənə ki, düzdür, onların da hədiyələri var. Nə? Amma onlar üçün tamam fərqlidir. Tamam fərqli bir anlamı var. Ona görə də lütfən... Bəli, mənim... Onların o yaşında neçə bundan sonra qocalana qədər həmişə deyəcəklər ki, bizə belə bir oyuncağı göndərmişdilər, oğlanları göndərmişdi, öz hədiyələri, o mütləq onların yadında qalacaq. Yəni, mən məsəl sizdən istəyim budur ki, o hədiyələri göndərən şəxslərə ki, sizi çox sevirəm, çox təşəkkür edirəm ki, bugünkü gündə siz də mənim vasitəmlə o uşaqları sevindirdiniz. Çox sağ olun, əzizlərim. Gəlin, gəlin bura. Məsafəni gözləyək, biraz sürətlə məsafəmizi də gözləyək. Nə idi probleminiz? Qorxu, həyəcan. Qorxu, həyəcan. Epilepsiya. Epilepsiya. Yuxsuzluq, əlim ayağım şişir, başım buradan ağrıdır, əli yuxsuzluq. Sizin taleyinizi mən varaqlayarkən çox pis oldum. Tək, tənha həyat mücadiləsi. Bəli, tənhəyəm. Heç övladım olmayım, qurban olum sizə. Övlad mən. Mən çox deyirəm. Övlad Şəhələ xan. Hər... Can, hər Bələ, üçü də bizim problem. Ürəyləm, ürəyləm, öpərdim sizə, amma olmayır. Təəssüf, görürsən necə böyük dərdlərlə üz-üzə qalmışıq, insanlara sarıla bilmirik. Nə deyim, Babirə, epilepsiya mədə 90-cı ildə başladı, özüm institut qutardım, müdafiə nazirliyi. Hələ bu vaxta qədər də bu... Yox, yəni, malicə olmuşsun, amma hələ ki... Kömək yoxdur. Malicə olunuram, hələ bir xeyri yoxdur. Mən sizə bir şey deyim mi? Hı. Mən sizə elə bir həkimə verirəm ki, o həkim sizi qısa zamanda sağaldıb bura gətirəcək. İnşallah. O yuxu problemi aparam. Var, ha. Məndən çox yaşayan yoxdur onun. Bəli. Elə-elə ki, mənim kimi 10 gündən sonra baş saat 10 tamamda yatağa gitsin. Sabah səhər hər üçünün müayinələrindən məşğul olacaq. Arxasınızda isə müayinəcilərimiz inşallah. Hər üçünüzü sabah səhər klinikamızda gözləyirik. Səbəbini aydınlaşdıracaq, narahat olmayın. Müayinələr sonrası Ağacan, səbəbini aydınlaşdıracaq. Ağacan, bacacan, gözəl xanımlar, bilin ki, yanınızdayıq. Sizin üçünüzü də pulsuz, parasız göndərirəm bizim peşəkar nevroloqumuz, Türkiyədə bilirsiniz, təhsil alıb gələn nevroloqumuz Jailə Qarayevanın yanına. Və inanıram da ki, ən qısa zamanda Jailə xan, bura gələcəklərmi? İnşallah. Tamaşaçıların o yerlər ki var, boş qalan, orada İnşallah, oturacaqdılar. İnşallah, biz də çox tarafmışız. Öpürəm sizi. İnşallah. Mən narahat olmayın, gedin. Sağ olun. Valla, yəni, həqiqətən də, belə deyək də, indi mən əslində sponsorlar haqqında məlumatı oxumalıydım, amma fikirləşdim ki, o xanımları çox gözlətməyim. Mən Jailə xanımı onu təhvil verim, ondan sonra sponsorlarımız haqqında məlumatları oxuyum. O qadınlar çox gözləməsinlər, hər birinin çox ağır bir həyat hekayəsi var. Və belə, baş sponsorumuz Medera Hospitaldır. Qeyd edeyim ki, Medera Hospitalında cərrahiyyə şöbəsinin rəhbəri aparıcı cərrah doktor Ömer Arikan tərəfindən qarın boşluğu orqanlarının qida borusu, süd vəzisi, qalxana bənzər və s. xəstəliklərin cərrahi müalicəsi həyata keçirilir. Nömrə 1 laboratoriyadır. Digər bir sponsorumuz 1 nömrəli ünvanıdır. Dəqiq düzgün analizlərin yeni fəaliyyətə başlayıb, amma peşəkar komanda ilə sizin xidmətinizdədir və bütün növ analizlərin düzgün, dəqiq cavablarını oradan ala bilərsiniz. Qiymətlər də 50% ucuzdur. Nəticəni alıb istənilən mərkəzdə müqayisə etdirə bilərsiniz. Aytən Səfərovanın rəhbərliyi etdiyi sonsuzluq mərkəzdir digər bir sponsorumuz. Qeyd edeyim ki, 10 il, 15 il, 20 il uşağınız olmursa başqa yerlərə getməyin. Peşəkar bir komanda ilə Aytən Səfərova, Türkiyədə təhsil alıb gəlmiş Aytən Səfərova yolunuzu gözləyir. Növbəsiz qəbul olunursunuz 050 455 82 82 əlaqə nömrəsidir. Digər bir sponsorumuz Narınşah Psixologiya Mərkəzidir. Əgər övladı
adınızın nitqində problem varsa, dediyi sözləri mənası şəkildə təkrarlayırsa, yeni məkanlarda dayanmadan ağlayırsa, göz kontaktı qurmursa, ünsiyyətdən qaçırsa, siz Narın Uşaq Psixologiya Mərkəzinə gedin və orada uşağınızı autizm şiddətinin ölçülməsi testindən mütləq və mütləq keçirin. Digər bir sponsorumuz Cahit Şahbazovdur, göz doktorumuzdur bizim. Bugünlərdə məktəblilərimiz onlayn dərslərdədir, tələbələrimiz onun kimi göz eynəklərdən xilas olmaq istəyirsinizsə və ya çəp gözlükdən əziyyət çəkirsinizsə, mirvari suyu varsa gözünüzdə nə edəcəksiniz? İstər məktəblilər, tələbələr, istər yaşlı ata-analarımız, hər kəs Cahit Şahbazovun yanına getmək istəyənlər növbəsiz, filansız qəbul olunur. 050-805-1515 əlaqə nömrəsidir. Digər bir sponsorumuz uşaq cərrahı doktor Toğrul Ömərovdur. Amerikada, Avropada, İsraildə təkmilləşmiş bizim peşəkar uşaq cərrahlarımızdan biridir. Bugün bilirəm ki, həqiqətən də çox böyük ehtiyacı var peşəkar bir uşaq cərrahına bizim indi ölkəmizdə. Bax, sizə mən Toğrul Ömərovu təqdim edirəm. Uşaq cərrahiyyəsi, uşaq urologiyası, laparoskopik cərrahiyyə, uşaq cərrahiyyəsi üzrə bütün əməliyyatları həyata keçirir. 050-971-93-99 və 10 nəfər də pulsuz biz əməliyyat edəcəyik, amma imkansız şəxslərin arasından seçəcəyik. Saro çaylarıdır digər bir sponsorumuz. Şri Lankada qablaşdırılıb gətirilən dadlı, keyfiyyətli bir çaydır. Non-gimo işarəsi bu nə deməkdir? Heç bir qarışımı yoxdur. Keyfiyyətdə təkdir. Gedirsiniz, hansı marketdə aldınız? Non-gimo işarəsini bu şəkildə kəsəcəksiniz. Həmən marketə gedəcəksiniz, 1 kilogram çay almışsınızsa 100 qram sizə hədiyə ediləcəkdir. Eurolux-da digər bir sponsorumuz dünyanın 30-dan çox ölkəsində keyfiyyəti ilə tanınır Eurolux. Eurolux, LG, Samsung, Bergamo brendlərinə məişət texnikası və elektronika məhsullarını almaq istəyirsinizsə tələsin Eurolux-un dükanlarına. Niyə? 40% indirimlərlə məhz siz bu məhsulları əldə edəcəksiniz. Bizim digər bir sponsorumuz Ezel-dir. Ezel bilirsiniz ki, Ezel yuyucu vasitələri adından da bəllidir ki, türk məhsuludur. Əziz xanımlarımız diqqətlə mənə qulaq asın. Ətirlidir. Paltarlarınızda heç bir ləkə saxlamır Ezelin yuyucu tozları və paltarı yuyanınızı da düşünür. Onun qayğısına qalır. Ezel yuyucu tozları müxtəlif ölçülərdə və büdcənizə uyğun qiymətlərlə artıq Azərbaycandadır. Eyni zamanda bax bu vasitələr ki var, evinizə alıb qoyursunuz, tez-tez əlinizi bax bu şəkildə təmizləyirsiniz. Alqoloq ağrı həkimi Vüsal Eyvazovdur digər bir sponsorumuz. Əgər sizin belinizdə, başınızda, dizinizdə, oynaqlarınızda ağrı varsa, bir saatin içində o ağrılara yox deyəcəksiniz. Mən indi protez istəmirəm, protez istəmirəm deyirsinizsə, deməli tibb elmləri namizədi Rusiya və Türkiyədə təhsil alan Vüsal Eyvazovun yanına gedin, kök hüceyrəni həyata keçirən tək doktorumuz da 077-311-88-66 əlaqə nömrəsidir və təbii ki, bizim uzman roloqandroloq Bəxtiyar Hüseynova təşəkkür edirəm. Türkiyədə təhsil alıb gəlibdir. Əgər böyrək daşlarından əziyyət çəkirsinizsə, uroloji-androloji probleminiz, kişi sonsuzluğunuz varsa gedə biləcəyiniz tək ünvandır. 055-694-4050 əlaqə nömrəsidir. Və Mehriban. Mikrofonu götürün. Mehriban, kim axtarırsan? Atama. Gəl. Mikrofonu da götür. Ay, ya da qalsın, qalsın burada. Burada sənə, orada mikrofon var. Mikrofonu da götür, zəhmət olmasın. Tamam, reklamlara ayrılırıq. Reklamlardan sonra Mehriban öz taleyini bizə danışacaq. Ata hardadır, hara gedib və nələr və nələr. Reklamlara ayrılır. Müəmmalı şəkildə yaşadığı kənddən yuxa çıxdı. Mənim ümidim sizədir. Həm qardaşıma kömək eləmək tapım. Cavid sonuncu dəfə kiminlə görüşüb? Bizdə şübhə doğru. Az sonra sən axtarıram da. İtkinlərimiz var. Cəmaləddin axtarılır, əziz tamaşaçılar. Diqqətlə baxın bu şəkillərə. Əgər tanıdığınız biri varsa, bizimlə əlaqə saxlayın. Aslanov Cəmaləddin Zöhrəboğlu.
araştırmalarımız gedir. Abbasov Ziyad İsfendiyaroğlu. Bayramov Cavid Sabiroğlu. Bax, gördüyünüz bu şəxslər axtarılır. Və bugün Cavidin anası bizim studiyamızdadır. Bu yaşında övladını yola salıb və geri dönməyibdir bu qadın. Necə olar durumu? Əlbəttə. Əlbəttə bu şəkildə. Söz verəcəm anacan. İndi Mehriban, mikrofonu götür. Sağ ol. Neçə yaşın var Mehriban? 22. 22. Neçə ildə atanı görmüşsün? 22 ildə. 22 ildə bir ay görmüşəm. Bir ay, heç onu da xatırlamırsan, bir aylıq olanda gedib? Yox, bir yaş, iki aylıq olanda biz Türkmenistan'dan Azərbaycana gəlmişik. Aha. 2010-cu ildə atam gəlmişdi, dekabrın 26-sı günü. Yanvarda isə getdi. Sənin onda neçə yaşın var idi? 12 yaşım olar təxminən. Hmm. 12 yaşında atanı görmüşsən? Bəli. Atan Azərbaycanlıdır yoxsa Türkmen? Türkmenistan vətəndaşıdır. Türkmen? Bəli, bəli. Xeyr, Türkmendir. Türkmendir. Bəli, bəli. Yaxşı, bəs bu... Siz orada yaşayırdınız. Anam orada yaşayıb alı deyil. Sonra, yəni, atamla yola getməyiblər. İskiçiliyinə görə, ona görə gəliblər Azərbaycana. Yəni, anam gəlibdi, atam gəlməyibdi. Sonra sənəd problemi olub, atam da gələ bilməyibdi. Çox maraqlıdır ki, anan niyə gəlib? Burada yaşamağa, burada qalmağa. Bəli, yəni ayrılıb gəlibdi. Amma atamın xəbəri olmayıb onun gəldiyindən. Bəli. Yaxşı, gəldi anan. Aha. Və sonra? Nənəm gildə qaldıq. Aha. Yəni, elə orada yaşadıq. 12 yaşında da atan gəldi. 12 yaşımda atam gəldi bir aylıq, yəni çünki vizayla gəldi. Gələndə bizə dedi ki, bir neçə dəfə gəlmək istəmişəm. Yollarda icazə verməyiblər gəlməyə. Türkmenistandan bura gəliş çox çətindir. Dediyinə görə bir dəfə də döyüblər, ölümcül geri qaytarıblar. Var mı atanın şəkili, Mehriban? Bəli, var, vermişəm. Mehribanın atasının şəkili. Adının, soyadın de? Nəzərov Ağamurad Xudavərdioğlu. Nəzərov Ağamurad Xudavərdioğlu. Budur, hə, sənin atan? Bəli, bəli. Türkmenistanın hansı şəhərində yaşayır? Atamın bilmirəm harada yaşadın, amma bibim Aşqabadın orası yadımdan çıxıb, orasını dəqiq bilmirəm, anam bilir orasını, yəni harada olduğunu. Aşqabadda bəli, yolotəndə olur bibim. Şahbazov gəldi, bizim dəyərli göz doktorumuz, oftalmoloq Cahit Şahbazov studiyamızdadır artıq. Niyə gecikir? Cahit Şahbazov niyə vaxtında gəlmir? Deyirəm, həmişə gəl. Bu müzakirələrdə iştirak elə, bunun da əməliyyatları, o qədər insanlar gəlir. Bilirəm ki, o karantin dönəmində, mikrofon var idi, karantin dönəmində çox insanlar gələ bilmədilər. Ona görə indi işin çoxdur, gərgin bir iş qrafiki ilə çalışır. Aksiyalar edirik, bilirsiniz ki, onlar da bizim sıralıq xəstələrimizin vaxtından alaraq edirik. Onun üçün iş qrafiki gərgindir, üzr istəyirəm gecikdiyim üçün, amma zamandan, fürsətdən istifadə edib bütün tartışmalarda aktiv iştirak edəcəm, mübahisələrdə, müzakirələrdə. Müzakirələrdə, mübahisə yoxdur, müzakirələrdə. Çünki siz də valideynsiz. Və uşaqlarınızı çox sevən bir valideyim. Mən də sizi izləyirəm, Kəməli xan. Bəzən baxıram ki, biz valideyn olaraq belə o sevgini, o dəcəlli, şıltaqlıqla onlarla oynayırsınız, qayğısına qalırsınız. Mən belə izləyib heyran qalıram. İşiniz çox çətindir. Mən də öz adımdan təşəkkür edirəm bu qayğı ilə onlara yanaşdığınız üçün. Bəzən göz yaşlarımı tuta bilmirəm. İzləyirəm, baxıram ki, ana deyir. Baxdım, Kəməli xan belə şey oldu. Birdən-birə durulsadı, istədi ağlasın. Öyle bir kadr var Instagramda. İlk dəfə deyil. Ana deyir belə, baxır, sonra anlayır ki, ana sizə elə deyir, ana. Bilirsiniz necədir, xeyriyə aksiyalarından danışdınız. Həqiqətən də keçən həftə biz çox böyük bir aksiya elədik. 100 daha doğrusu davam eləyir. 100 nəfərin 25-i əməliyyat olundu. Mən sizə dərin təşəkkürümü bildirirəm. Amma sizə indi bilmirəm, əslində siz bunları istəmirsiniz göstərmək, amma biz istəyirik göstərmək. İndi gəlmişəm sabah, deyirəm ki, bugün Cahil Şahbazov studiyamızda qonaq olacaq.
çatdı. Bizim süjetlərə baxmaq istəyirəm. Və məlum oldu ki, bizim indi texniki problemimiz var. Ona görə bu süjetləri bugün indi çatdırarıq axıra qədər göstərəcəyəm. Çatdırmayacağı qeybi yoxdur. Onu həftə içi mən o süjeti göstərəcəyəm. Amma inanılmaz bir şey yaşadım mən Cahit Şahbazovun mərkəzində və hətta belə deyək sizə ki, bir anlıq mikrofonu qoyub qaçmaq istədim. Və mən sizin komandaya təşəkkür edirəm ki, o cür insanlarla, baxmayaraq ki, mən əslində o cür insanlarla işləyirəm. Amma mən onda belə dedim, yox, məndə vəziyyət daha yaxşıymış. Hövsələ, amma yəni, deyir ki, birinci mən əməliyyat elə, mən təsəvvür eləyirəm. Yox, təkcə birinci əməliyyat yox. Bir üzr istəyirəm. Birinci əməliyyat məsələsi, onun daha ağırı var Kəmalə xanım. Məsələn, kiminsə atasına, anasına kömək eləyirsən, pulsuz, pərasız əməliyyata gətirirsən və adam əməliyyatdan sonra deyir ki, bəs məni evə aparmayacaqsınız. Bəli. Deyirsən ki, bəs niyə sizin oğlunuz, qızınız gəlmədi? Deyir, yox, onlar bizə dedi ki, day onlar əgər səni pulsuz əməliyyat eləyirsə, səni pulsuz da bir maşınla göndərəcək də. Neçə-neçə, üzr istəyirəm Rövşən, neçə-neçə, yəni bizim orada gördüyümüz, mənim orada gördüyüm neçə-neçə elə insanlar oldu və siz təsəvvür eləyin ki, və hətta biri yaxınlaşdı, deməli, yaşlı bir insan öz təşəkkürünü bildirirdi ki, mən bu cür belə bahalı bir əməliyyatı pulsuz, parasız etdi Cahit Şahbazov. Hətta mən onu İnstagramda bu cümləni yəqin tamaşaçılar da izlədilər. Birdən sürücü gəldi, dedi ki, nə dayanmısan, nə burada? Mən səni çox gözləyəcəyəm. Onu bir sürücü gətirmişdi. Gəl, min maşına çıxaq gedək də. O da deyir ki, axı, mənim pulsuz əməliyyat eləyib, mən buna təşəkkür eləməliyəm. Əşəriyib eləyib də, borcu da eləyib. Mən belə qaldım. Siz təsəvvür eləyirsiniz ki, ondan sonra mənim əlim, qolum belə yanıma düşdü. Niyə ki, yardımlara görə sizə borcunuzun olmağını deyənləri nə tez unutdunuz? Mən onları unutdum, ona görə ki, düşünürəm ki, bəlkə birinin evində balasının ehtiyacı var, əsəbləşib mənə sözünü deyib. Amma burada heç bir təmənna güdmədən, heç inandırım sizi ki, 3 il müddətində burada əməliyyatlar ediləndə mən ona məcbur eləyirdim ki, mən o əməliyyatı göstərəcəm. Çünki mən sonuçta burada bir əziyyət çəkmişəm. Və bu bir TV layihədir, bu olmalıdır. Özü desin, Allah şahiddir. Mən İnstagramda da paylaşmadım bunları. Çünki dedim, verilik çərçivəsindədir. Bəlkə onları paylaşmaq ya da paylaşmaq. Mən minnətdaram bu mövzuyə toxundunuz. Mən müsbət tərəf baxmaq istəyirəm. Onlar bəlkə də ərk eləyir. Düşünür ki, yəni biz onları etməli, daha çox etməli. Düşünürlər ki, maşınla da göndərməli. Oradan o evdən bağlantı. Yəni biz bunları çox-çox sıxca rastlaşırıq. Biraz da belə bir onların səbirsizliyini açıqlayıram ki, düşünürlər ki, tam mənasız olunca biz qəsdən gözlədirik, qəsdən uzadırıq. Halbuki elə deyil. Siz özünüz görürsünüz ki, biz bugün əməliyyatları icra etmək üçün mən səhər 6:30-da ilk əməliyyata başlamışdım. Çox erkən. Yəni nəysə, mən məsələni ona gətirmədim də. Yəni məsələni əslində buna toxunmaqda odur ki, siz tərəfindən danışmayın. Yenə də sizə ehtiyac olanlar müraciət etsin. Bizə ərk edirlər. Nə deyirlərsə mənim qəbulumdur. Sizə müraciət etsinlər. Siz uyğun olanları göndərin. Bu verilişin ağırlığı çox böyükdür. Bir xanım gördüm. Bu verilişin ağırlığı üzr istəyirəm, çox böyükdür. O ağırlığı biz daşımalıyıq. Burada hələ belə oturmamışıq biz. Mən hazıram. Cahit bəy, mən həmişə hər kəsə deyirəm ki, bu sizin gördüyünüz burdan ibarət deyil. Mənim yaşantılarım və bizim komanda olaraq yaşantımız çox ağırdır. Hətta o çöldəki mühafizə dayanıb, ha, orada. O mühafizənin orada o gələn insanları bir-bir qəbul edib, yola salması, onu içəri keçirtməsi, bunlar sizə asan gəlməsin. Bu çox çətindir. Düşünə bilirsiniz, övladı tərəfindən atılan, xəstə olan, min bir dərdi problemi olan, həyatda hər şeydən bezmiş bir insan gəlir sənin qarşına və sən məcbursan ki, o insanla, yəni onunla davranmaq böyük bir qəhrəmanlıqdır. Sadəcə onu deyirəm. İndi nəysə, onu bir az sonra deyəcəm Cahit bəy. Burada bir qızımız var idi, bir balamız vardı. Bugün də uşaqların beynəlxalq müdafiə günü. Mən göz yaşlarımı saxlaya bilmədim. Dərdim və problemlərin içərisində olan, öz belə də şəxsi həyatlarını bizimlə bölüşməyən, amma o şəxsi özəlində nə qədər əzab çəkən qadınlar var. Mehriban, anan o qadınlardan idi mi? Bəli. Neçə uşaq idiniz? Üç.
Üçünüzü de tek başına ana büyüttü. Nenemin köməkliyinə, babamın köməkliyinə. İki yaşım var idi sonuncu dəfə görəndə. İlk dəfədən onu da görmüşəm sonuncu dəfə. İlk və son. Bizə demişdi ki, 2015-də gələcəm. Samolyotlar açılandı. Amma gəlmədi. O bizi çox istəyirdi. Qardaşım bir onunla getmək istəyirdi. Sənədlərimiz düz olmadığına görə gedə bilmədi. Amma çox istəyirəm ki, gəlsin. Mehriban, bəli. Deyirsən ki, atan sizi çox istəyirdi. Bəli. Və söz verdi ki, 2015-də dönəcək. Amma dönmədi. Nə keçdi xəyallarına? Heç demədinmi ki, mənim atam heç vaxt bizi tək qoymaz. Axı, anan da onu tərifləyirdi. Sən özün də deyirsən, o çox yaxşı atı olub. Yəni, bizə gəlir, çox yaxşı olubdu. Çünki biz onu bir ay gördük, bir ayda onu yəni, heç bir, yəni, müsbət bir şey, mənfi bir şey görmədik. Ola bilsin ki, dünyasını dəyişib və yaxud da nəyisə bir işi var. Çünki mən, bizə bir nömrə vermişdi. Biz o nömrəyə zəng elədik. Bizə dedilər ki, ölübdü. Amma yenə biz inanmadıq. Çünki gəlməmişdən bir neçə il öncə də o sözü demişdilər bizə. Nə demişdilər? Yəni, ölüb demişdilər. Ölüb demişdilər. Bəli, amma... Halbuki... Həyatdaydı və gəldi. Bəli. Belə çıxır ki, o səni heç istəməyib də, bacı qardaşlarını istəməyib, ananı istəməyib o ailə. Mən doğru mu başa düşdüm? Yox, anamın dediyinə görə hamısı çox istəyibdi. Sədəcə atamla anam yola getmədiklərinə görə ayrı-ayrı anam gəlibdi. Yaxşı, ata, ana yola getməyiblər, düzdür. Bəli. Və sonda niyə atanın ölümünü deyibdilər? Biz çox danışmadıq, bir kəlmə danışdıq, dedik ki, yəni, Ağa Murad danışan, onlar da bizə dedilər ki, Ağa Murad Umer, yəni, bundan başqa, biz də bunu maraqlandıq, dedilər, ölüb. Əmim olmalıydı, dəqiq bilmirəm. Bilərəkdən bunu deyiblər də, yəni, aydın məsələdir. Sadəcə mən qıza bir sualım var. Düşmanlıqları olubdu, deyiblər qəsdən. Mən xəstəxana dəyişəndə qeydiyyatdan dirilər ki, cəhət otur, ölübdü, yerini bilmir. Yəni, burada da sıx rastlaşdığımız bir şeydir. Onun üçün bu kimi xəbərləri eşidəndə araşdırmaq çox lazım. Burada Xoşqədəm xanıma çox iş görür. Bu sevilən bir kəlimədir. Yəni, yox, indi bu axtarışda olan birinə demək bu normaldır. Amma bir doktora ölübdü, yəni bunu demək, yəni bu nə dərəcədir? Ölübdü, yoxdur. Ölübdü, itibdi, yoxdur. Yox, heç olmasa... Ümumiyyətlə, heç kimdir. Bəlkə... Bəli. Özünüz bilirsiniz ki, belə şeylər... Ümid etmək istəyirəm ki, tapılar bu atası. Çünki bunu sıxca bu kəliməni biz eşidirik. Mən təəccüblənmədim ki, atası ölübdü cavabını aldıqdan sonra siz tapmışsınız o atasını. Tapmışsınız mı? Açıq sizə bir şey deyim. Mən bu dəqiqə düşündüyüm, düz bütün talelər, bütün müraciət edən insanlar mənim üçün hamısı eynidir. Mən burada heç vaxt fərq qoymamışam. Amma bu dəqiqə mənim bütün diqqətim Tofiq dayının axtarışı üzərindədir.
Qubadan olan, Hürriyet yoxsa Tamara deyə. Deyin ki, teslər. Bütün diqqətim onun üzərindədir. Təbii ki, Mehribana, Xalidiyə, Ruhiyyəyə xəbərlərim var. Mehriban. Bəli. Əminsənmi ki, o xəbəri almağa hazırsan? Bəli. Mən biləm ki, atam yaşayır, ölməyib. Əminsənmi, Mehriban? Bəli. ...12 yaşında gəlib Mehriban, yaşayan ata və sizi sevən ata bu qədər müddət sizdən ayrı qala bilərdi. Ola bilsin ki, yollarda problem olub, ona görə gəlməyibdi. Bütün Türkmenistanda yaşayanlar hər biri bizi izləyir. Yəni, bunu hamı bilir. Bütün Türkmenistanda elə bir ev yoxdur ki, orada sən axtarıram izlənilməsin. Bunu, yəni, bu bir faktdır, mən deyirəm. Gələn, mən bəzən müzakirələr ki, olur ha burada. Biz hansı nəyisə müzakirəyə çıxarırıq. Sizi inandırım ki, mənə özbəklər və türkmənlər daha çox yazır. Pasiyent olaraq da gəlirlər. Heç bir Azərbaycanla qan bağları yoxdur. Bu insanlar Türk kanalları kimi Xoşqədəm xanımı izləyir, dili anlamasa da anlamağa çalışır. Və doktor, mən istəyirəm ki, bu gerçəyi söyləyəsiniz də. Siz əlbəttə ki, sən axtarıma gələndə bir Cahid Şahbazov var idi. Amma burada istəyirəm ki, ona vurğulayasınız ki, siz Cahid Şahbazov, tək siz yox, bir çox doktorlarımız bunu Cahid bəy Dubaydan gələndə mənə söylədi ki, mən xarici ölkələrdə bunu, sən axtaram vasitəsilə. Bunu bayaqları əbəs yerə vurğulamadım ki, bu verilişin ağırlığı çox böyükdür. Biz hamımız bunu dərk etməliyik və qəbul etməliyik. Mən buraya gələndə artıq ölkədə 5-6 ildən bəri işləyən tanınan həkim idim, amma Xoşqədəm xanımın bizə verdiyi o tanınırlıq artıq onun qavramı, anlamı, şöhrətdimi, sevgidimi, hər nədirsə sərhədləri aşdı. Dünyanın hər bir yanından, Azərbaycanlı olan və yaxud olmayan. Xoşqədəm xanımın 10 il ərzində ərsiyə gətirdiyi bu proyekt çərçivəsində dünyanın dörd bir yanında izləyən Azərbaycanlılar, hətta Azərbaycanlı olmayan, qəlbində Azərbaycan sevgisi olan hər kəs. Yadınızda bir Rus kız gəlmişdi sizin əməliyyata. Özbək gəldi, Türkmən gəldi. Amerikadan belə, Avropanın dörd bir yanından. Bunu, bunu danmaq mümkün bu deyil. Bu danmaq həqiqətən də mümkün deyil. Yəni, bilirsiniz, yəni, niyə mən dedim Cahit bəyədən bu fikirdən keçdik, sən yayındıq da biraz. Mehriban, yəni deməyim odur ki, Türkmenistanda bax, hər kəsin evində bax, bu dəqiqə sən axtarıram izləyirlər. Həqiqətən mi bu 10 ildə ata sən axtarıramın? Dəyişməyib, telefon dəyişməyib də sizdə Mehriban. Dəyişib. Dəyişib, bəlkə ulaş tapa bilməyib sizi, çata bilməyib ünvana. Bəlkə həbsdə olub, həbsdən çata bilməyib, xəbər verə bilməyib. Çünki ata nə qədər də zaman keçsə, yəni evlad sevgisi bambaşqa bir şeydir. Yaşat olduqca əziyyət çəkir insan, vicdan əzabı çəkir. Nəzərov Ağa Murad Xudaverdi oğlu. Bəli. Bu sənin atandır. Düzdür? Bəli. Və inanırsan ki, o yaşayır? İnanıram. Xalidə, 5 aylığında səni qoyub gedən ata, bir qızım var deyib, gələrmi arxasınca, yoxsa yox? Atanın adın, soyadın de. Məmmədov Mayıl Yunusoğlu. Məmmədov Mayıl Yunusoğlu. Şəkli də yoxdur? Yox, yox. 5 aylığında gedib, bəni, Saxalinə bəni, gedib. Bəni. Məmmədov Mayıl Yunusoğlu. Xalidə Saxalində axtarır. 5 aylığında atası onu qoyub və gedib bir daha geri dönməyib. Mehriban Türkmenistanda atasını axtarır. Adı, şəkillər niyə ekrana gəlmir? Nəzərov Ağa Murad Xudaverdi oğlu. O isə Türkmenistanda axtarır və 12 yaşında Xalidədən fərqli olaraq Mehriban atasını 12 yaşında görüb əziz tamaşaçılar. Və inanır ki, atası həyatdadır, sağdır. Niyə?
Çünki ata Azərbaycana gəlmədən öncə, yəni 12 yaşına qədər, ailəyə deyiblər ki, Ağa Murad ölüb, amma Ağa Murad sağ salamat gəlib ailəsinin yanına və bir ayda ailəsinin yanında qalıb. Çox maraqlıdır. Öldü dedilər, sağ salamat balasının yanına gəldi. Atanı görəndə yəqin ki, şok yaşadınız. Axı, öldü bilirdiniz. Atamı ilk dəfə elə qapının ağzında mən qarşılamışdım. Oy. Mən daim qızım məktəbə aparanda gördüm qapının ağzında bir adam gəlib. Dilim başa düşmədim, babamın adını verdi. Burada mı qalır? Bizim də qonşumuzla qapımız eynidir. Ortada durmuşdu, bilmirdi hansı qapını döysün. Nənəm çağırdım ki, bir nəfər qapının ağzında babanı soruşur. Dedi, qoy gəlsin içəri. İçəri gələndə nənəm ayaq yalan qasa-qasa gəldi. Başladı çağırmağa ki, gəlin görün kim gəlib. Atam daim qızın qucaqladı, elə bildi ki, o mənəm. Nənəm dedi ki, o deyil, sənin qızın o birçidir. Və sən də ilk dəfə atanı gördün, eləmi, Mehri? Bəli. Şok uydu, öldü bilirdin, göz yaşları tökmüşdünüz, amma bu dəfə sevinç göz yaşlarıydı. Nə talilər var, nə həyatlar var. Təsəvvür edirsiniz, Ayaz müəllim, filmlərdə izləyirik, seriallarda izləyirik. Baxın, danışdığı taliyə baxın. Mən qapını açdım, atamı tanımadı. Getdi dayımın balasını qucaqladı. Ona dedilər, o sənin qızın deyil. Bu sanki bir filmin xəttidir, sujet xəttidir. Hər hansı bir kinodan maraqlı bir çəkilir. Reallıqlardan doğan həqiqətlərdir bunlar. Hamısı həqiqətdir ki, daha sonra filmlərə sirayət eləyir. Mehriban. Filmlərdə o əks olunmur. Mən istəyirəm ki, sənin filminin sonu gözəl bitsin. Mən inanım ki, gözəl olacaq. Sonu gözəl bitsin. Ayrılıq olmasın. Həqiqətən də bir-birə sarılıb o sevinç gözyaşlarının tökülməsini istəyirəm, amma... Amma. Bağlantımız olacaqdı. Ona qədər mən sponsorlar haqqında məlumatları deyim. Baş sponsorumuz Medeira Hospitalına təşəkkür edirəm. Və var mı sujet? Nağıyev Araslan Həsənoğlu, 5-6 ay olar kəskin ağrılardan əziyyət çəkirəm. Sol ayağımdan omba nahiyəsindən tutmuş barmaqlarımın ucuna qədər həmin ağrılar var. Və əməliyyətə gələn əvvəllər qorxurdunuz mu? Çox. Niyədən qorxurdunuz? Niyə qorxurdunuz? Nə bilim, mənə ağır gəlirdi. Elə bilirdim, nəsə ağır əməliyyatdır bu, ağırlı olacaq. O nöqtəyi nəzərdən qorxurdum. İndi hal-hazırda bax, nə hiss elədiniz? Heç bir şey hiss eləmədim. Gözəl əməliyyat keçdi. Mən belə bilseydim, mən bir az da tez gələrdim ki, əməliyyatdan bu bəladan canım qutarsın. Allah kömək olsun. Çox sağ olun, gözəl uzmanım, gözəl doktorum. Allah razı olsun, Allah əllərinizi var eləsin həmişə. Təşəkkür edək Əli Osman bəyə. Digər bir sponsorumuz nömrə 1 laboratoriyadır, əziz tamaşaçılar. Qeyd edeyim ki, yeni fəaliyyətə başlasa da sizlərə peşəkar komanda ilə bütün növ analizləri yüksək keyfiyyətlə və ən ucuz qiymətlərlə təqdim edir. 50% qiymətlər ucuzdur və nəticəni də istənilən yerdə müqayisə etdirə bilərsiniz. Digər bir sponsorumuz uroloq-androloq Bəxtiyar Hüseynovdur. Türkiyədə təhsil alıb gəlib. Əgər uroloji-androloji problemləriniz varsa, böyrək daşından əziyyət çəkənlər,
kişi sonsuzluğundan əziyyət çəkənlər, peşəkar doktor, tibb üzrə fəlsəfə doktoru Bəxtiyar Hüseynovun yanına rahatlıqla gedə bilərsiniz. 055-694-4050 055-694-4050 əlaqə nömrəsidir. Ezel yuyucu vasitələridir digər bir sponsorumuz. Adından da bəlli olduğu kimi Türkiyə məhsuludur və Ezelin bax bu cür təmiz vasitələri var, təmizlik məhsulları var ki, evinizdə, iş yerinizdə, hər yerdə rahat şəkildə istifadə edə bilərsiniz. Və xanımlar, Ezel deməli yuyucu tozları ki var, ətirlidir, paltarda ləkə saxlamır və paltar yuyanınızın belə qayğısına qalır. Bütün marketlərdə var. Alqoloq ağrı həkimi Vüsal Eyvazovdur, digər bir sponsorumuz, tibb elmləri namizədidir. Əgər sizin ağrılarınız varsa, belinizdə, ayağınızda, boynunuzda xərçəng səbəbiylə ağrılardan əziyyət çəkirsinizsə, bir saatda ərzində ağrılarınız sona gəlir və qeyd edeyim ki, kök hüceyrə istəyənlər bilsinlər ki, Azərbaycanda tək bunu həyata keçirən Vüsal Eyvazovdur. 077-311-88-66 əlaqə nömrəsidir. Aytən Səfərovadır, digər bir sponsorumuz. Əgər uşaq olmursa sizdə, 10 illərdir ki, uşaq həsrəti ilə yaşayırsınızsa, başqa yerə getməyin. Çünki regionun ən böyük sonsuzluq mərkəzinə Aytən xanım rəhbəri gedir. Peşəkar komanda ilə xidmətinizdədir. 050-455-82-82 əlaqə nömrəsidir. Nevroloq Jailə Qarayeva studiyamızdadır. 10 nəfər pulsuz müalicə olunacaqdır ki, onun üçünü artıq mən burada təhvil verdim. Nevroloqumuza qeyd edim ki, əsəbilik, təşviş, həyəcan pozuntuları, baş ağrıları, depressiya, panik atak, migren, epilepsiya, uşaqlarda nitq problemləri varsa elə bax bu dəqiqə 050-363-1002-yə zəng edə bilərsiniz. Evroluxdur digər bir sponsorumuz, dünyanın 30-dan çox ölkəsində keyfiyyəti ilə tanınır. Məişət texnikası, elektronika məhsulları istəyirsinizsə və tələsin Evroluxun dükanlarına. Evrolux, LG, Samsung, Bergamo brendlərinə məişət texnikası və elektronika məhsullarının nə az, nə çox 40% endirimlə əldə edə bilərsiniz. Saro çaylarıdır digər bir sponsorumuz. Sarı qutu, qırmızı, qızılı və qara qutudakı qara çayları qarışdırırsınız və o şəkildə dəmləyirsiniz. Mükəmməldir, keyfiyyətdə, təkdi və heç bir qarışımı yoxdur. Hədiyəsi də var sizə. Non-gimo işarəsi yazılan yeri kəsib aparırsınız marketə və orada təhvil verirsiniz. Ondan sonra da 100 qram hədiyə əldə edərsiniz və geyimim hara məxsusdur? Party qadın geyimləri dükanına məxsus xanımlarımız nə az nə çox yeni mövsümün mallarına 30% endirim var. Narın Uşaq Psixologiya Mərkəzinə də təşəkkür edim. Əgər evladınızın nitqində gerilik varsa, hər şey ağzına aparıb yeməyə çalışırsa, göz kontaktı qurmursa, səbəbsiz yer ağrıyırsa, gedin Narın Uşaq Psixologiya Mərkəzinə autizm şiddətinin ölçülməsi testindən keçirin. Və kim... Və Toğrul bəyə də mən təşəkkür edirəm. Qeyd edeyim ki, tanınmış bir uşaq cərrahıdır. Əziz tamaşaçılar, əgər bu günlərdə sizin uşaq urologiyası, laparoskopik cərrahiya, uşaq cərrahiyası üzrə bütün əməliyyatlara bir probleminiz varsa və bunu istəyirsinizsə, elə bu dəqiqə 050-971-93-99-a zəng edin və 10 nəfəri də pulsuz əməliyyat edəcəyik. Mehriban Türkmənistanda atasını axtarır. Xalidə Saxalində atasını axtarır. Ruhiyyə Əfqanistanda atasını axtarır. Ay olmayaydı koronavirus dönəmi. Xoş gedəm buradan həmən. İndi Əfqanistandaydım. Mikrofonu götür Ruhiyyə. Neçə il dedin görmürsən? 3 yaşımda olubdu bizdən bir yerdə. Ondan sonra heç mən xatırlamıram. Neçə il yəni? 23 il. 23 il. 23 ildə Əfqanistanda nələr baş verib? 2013-də getmişdim. Sonra 2014-də getdim. Sonra 2015-də getdim. Hər dəfə fərqli Əfqanistan gördüm. Hər dəfə yeni dəyişikliklər gördüm. Kəndaharda olduğum, Kabildə olduğum, Məzar-ı Şərifdə olduğum. Amma hər dəfə başqa bir təhlükə var idi. Hər dəfə başqa səbəblər var idi ora gedəndə qorxum deyə. Və nə qanlar, nə müharibələr, nə terrorlar Ruhiyyə. Sənə xəbərim heç də xoş deyil. Thank you.
Neçə illərdir tək qalmışsan. Ana da tək böyüdüb sən, düzdür? Bəli. Həyatını dəyişmədən. Məncə, bu şəkildə davam etsin daha yaxşıdır o yer. Hər üçünüzə deyirəm əslində bu sözü. Xalidiyə də, sənə də, Mehribana da. Ayrı-ayrı talilərdir. Ayrı-ayrı səbəblər var, amma üçünü də əgər birləşdirsəz, hər biri bir nöqtədə birləşir. Yox. Nəticə ki, verim, elan edəcəyim də başqa-başqa səbəblər. Üzr istəyirəm. Bilərlər də, əgər atanın özü ilə alınmır. Əgər qohum istəsəydi, Xalidənin yerin bilirdi, tapardı. İstəsəydi, qohum istəsəydi, Mehribanın anasına deməzdi ki, ölübdür. O birisi isə nə qohum, nə filan. Heç o qohumların xəbəri olubmudur ki, oğlu Azərbaycana gəlibdir. Azərbaycanlı bir qızla evlənib və onun Ruhiyyə adlı bir qızı var. Xalidəyə ver. Mən sənə dedim, istəsən rahat şəkildə buranı tərk edə bilərsən. Mən bu sözü əslində Tofiq bəyə də demişdim. Hansı ki, araşdırması gedir və biraz sonra da burada olacaqdır. Yəni, onu da demişdim ki, yəni istəsən gedə bilərsən. Hətta ona şərait yaratmışdım. Tamaranın ünvanını bilərəkdən vermişdim. İndi Xalidəyə mikrofonu ver. Xalidə, sən də istəsən gedə bilərsən. Qərar sənindir. Mehriban, mikrofonu götür. Atamdan xəbər istəyirəm. Yəni, sağ olun. Nə olursa olsun. Olursa olsun, fərqi yoxdur. Ölüm. Bəli, heç bir... İmtina. Olsun. Mənim elə bir qızım yoxdur. Mən atamı tanıyıramsa, heç vaxt o söz deməz. O, Mehriban, elə insanlar var ki, bir ömür sürürsən onlarla, amma tanımırsan. Böyük bir sirrin üstünü açmaq üçün studiyaya gəldi. Şokdur, şok. Bir gün sonra isə həyatında faciə baş verdi. Mənim həyatım dəhşətdir, dəhşət. Samirin başına gələn o dəhşətli hadisə sən axtarıram da. İmtina edən anan deyildi. Yox. Az sonra sən axtarıram da. Xalidə, Ruhiyyə və Mehriban. Onlara veriləcək xəbər əslində dediyim kimi. Nəticə itibarı ilə eynidir. Balaca balamı gördüm. Mikrofonu, bax, kulistə biraz öncə danışdım ha. Kulistə mən rastlaşdığım xanım buydu. Nədir probleminiz, nə üçün gəlmişdiniz? Qızımın gözündə çəpliyi var, xoş qadam xanım. Bir də yeriyə bilmir. Əlində heç nə tuta bilmir, əlləri əsir, əlindən düşür. Apardım həkimə, həkim dedi, bir aya malicə almasa, yeriyə bilməz heç vaxt. Məktəbə gedə bilməz. Neçə yaşı var? 4 yaşı var, xoş qədəm xoş. Uşağın gözündə əsas Cahid bəydi mən biləni. Cahid bəyin doktorun yanında olmuşam mən əslində 3 il bundan qabaq. Nə demişdi? Dedi, 3 yaşında əməliyyat olunmalıdır, 3 yaşında apardım uşağı. Bəlkəm də uşaq tanış gələr ona. Amma efirə çıxabilirsiniz necə? Yoldaşın haradadır? Yoldaşım tutulub. Neçə ildə həbs olunub yoldaş? Bir aydır tutulub, xoş qədəm xan. Yanım yoxdur. Bir qaynatam rəhmətə gedib, bir qaynanam var, o hepatit xəstəsidir. Bir də atam var, sudurqat, epilepsiya xəstəsidir. Xanım, sizdən xahiş edirəm, sizə yalvarıram. Mənə yalvarma. Bunu yeriməyini gecikdirməyin. Əgər o mənim gözüm qabağında iflic olub oturarsa, mən yaşamaqma heç bir mənası yoxdur. Neçə uşağın var? 2 qızım var. O biri qız normaldır mı heç? Bəli, normal. Neçə yaşı var? 1 yaş, 2 aylıqdır.
Nədir adın sənin? Mələk. Sən buraların mələyisən. Söz verirəm, kömək edəcəyik. Hə? Kömək eləsin Xoşqədəm xala. Cahiləmi gözünə əməliyyat eləyəcək. Gözəl gözəl qız olacaqsan. Sonra göndərəcəm, 5-ci gün gəl, mən Rəhimə Atəşin də yanına göndərim. Cahit bəy, nə deyirsiniz? Əlbəttə ki, alarıq, edərik. Bu 5-ci gün əməliyyat edərik. Olsun, bitsin. Çünki sırıya qoysaq, biz bunlara daha sonra vaxt alarıq. Çünki 25 nəfər hələ bizim əməliyyatımız olunubdur. Bəli. Geri qalan 75 nəfər, onlar hamısı da müəyyən olunubdur. Bəli, yəni bu xəstə bu həftə içində gəlsin, mən analizlərini edim, çəpliyini ölçüm, cümə günü əməliyyat alaq. Siz dediniz ki, onun gözü əməliyyat olunmasa 4 yaşında görmə qabiliyyətini itirəcək. İndi gəldin də. Üç il qabaq baxmışıq, bu həftə bir daha baxarıq. Nə lazımdırsa edərik də bu veriliş çərçivəsində. Bunu sıraya qoymayarıq. Qoymadan alaq. 101-ci oldun sən, 101-ci. Çox sağ olun. 5-ci gün amma digər məsələsi ilə bağlı Rəhimə Atəş studiyada olacaqdı, gələrsən. Və 100 əməliyyatımız olacaq, 100 nəfəri ki, onların içərisində imkansızlar, şəhid analarımız, bizim fiziki qüsurlu insanlarımız var, fiziki məhdudiyyətli insanlar, uşaqlarımız. Mən sizə təşəkkür edirəm. Mən indi o 25 nəfərin sujetini çox təəssüf ki, texniki problemə görə göstərə bilmirəm, amma irəli günlərdə yəqin göstərəcəm. Gəlsin o gözəl analarımız. Biz heç birini demirik gəlsin. Sadəcə 3 nəfər onların içərisindən məndən rica etdilər ki, Xoşqədəm xanım, biz təşəkkür üçün icazə ver bizə və gəldilər. Məsafəni gözləyək. Biz sosial məsafəmiz. Ay canım, ay mənim gözəlim. Bu gözəl qız ki var idi, ilahi, bunu süjetdə siz izləyəcəksiniz. Onu görən kimi xatırladım. Göstərə bilmədiyim o süjetdə bu qızın danışığını görəcəksiniz. Bu bir möhtəşəmdir. Sağ olun, Xoşqədəm xanım. Bugünkü gün sizə təşəkkürümü verir. Mənə yox, mən kiməm ki, doktora. Düzdür, doktora. Mənim elə bir təşəkkürüm var ki, o təşəkkürü mən hələ tapıb bu 3-4 gündə cəmləməmişəm, deyə bilmirəm, tapanmıram. Ona görə ki, biz bilirdik ki, bir gözə əməliyyat olmadı. O iki gözə əməliyyat olandan sonra mən fikirləşdim ki, biz nə bilim, nə tər başa salım ki, təşəkkür yoxdur, doktor. Sənin əllər və Allah taala bugündən sonra qüvvət versin. Oğlunuz da... Bəli, oğlum da bunları sizin üçün orada... Həbsxanadan gəlir. Apar, bunu da Cahid doktora ver, qızım. Bəs Cahid doktora nə deyəcəyim, getdi də Cahid doktora. Göz yaşlarına ağlama, sən nə inirsən sən, ay Allah, eşidən kimi həyat yoldaşı. Sən nə olacaqsın, Cahit doktor? Doktor olacaq. Böyük qız olacaq, doktor olacaq. Can. Bir dəqiqə, kameranın önündən çəkin. Xoşqədəm xanım, sizə təşəkkür edirəm. Məni Cahid doktorla tanış elədiniz. Mən istəyirəm ki, kamera sizi göstərsin ona görə. Məni həyətə qaytardı. Çox sağ olsun, Cahid doktor. Çox sağ olun. Canınızı saxlasın, Allah kimi eləsin. Bu anamız şəhid anamızdır. Allah Allah sizi var etsin. Sağ ol, Allah kömək olsun ki, mənlə əzablarla şəhidi hüququn almışdım. Aysa xanım, bütün hamı sizin övladlarınızdır, bilirsiniz. Bildim, Allah canınızı, sözün verilişə həmişə baxıram.
Her sözüne hürmet edirsiniz ama Allah'a dilerim sağ olsunlar ki bu hürmeti edirlər. Zahid doktoru sözü var burada ne kadar xeyir kapıdır. 100 nəfəri baxın, bəlkə də bu bir çoxları eşidəndə dedi 100 nəfər. Biz əslində 2000-dən çox insan əməliyyat eləmişik. Amma bu Sənax Darramın 10 illiyinə 100 nəfərin pulsuz əməliyyatıdır. 25 nəfər əməliyyat olunubdur, onun artıq 3-ü buradadır. 101-ci mənim o balaca balam olacaqdı. Göndərəcəm, mələyim olacaq. Sizə də təşəkkür edirəm ki, sağ ol, Allah canınızı sağ ol. Siz görülən işi qiymətləndirirsiniz. Heç çox danışmayın. Baba onun nişanəsidir ki, bizim için hiçbir fərqi yoxdur. Təmənnasız ya da təmənnalı əməliyyat. Əgər düzəlməsi için ikisi lazımsa, ikisini de edəcəyik. Baba mən təşəkkür edirəm ki, bunu burada təşəkkürü gəlib Xoşqədəm xanıma bildirdiniz. Əməyi itirmədiniz. Bu hər halda, Cahit bəy, mən sizə təşəkkür edirəm. Amma hər halda bu Sənax Darramın 10 illiyi ilə bağlı bir aksiyaydı. Ona görə gəlmənizə görə də minnətdaram. Alqışlarla yola salıram. Alqışlarla yola salıram. Buyurun, buyurun Cahit Bey, mən sizə xüsusi təşəkkür edirəm. Deməli, mən sizə xüsusi təşəkkür edirəm və bu xeyriyyə aksiyalarında sizin timsalınızda olan doktorlarımız ki var, insanlar ki var, onlara təşəkkür edirəm və bir məsələ ilə geri gəlmişkən buradan keçid eləyəcəyəm. Bu karantin dönəmində 8000-dən çox qapını döydük, hətta 10 min belə deyərdim. 10 min qapı döyüldü, neçə-neçə insanlara yardım edildi. Onların bəzilərinə belə deyək, əlil arabaları, bəzilərinə ərzaq, bəzilərinə pul yardımları edildi. Və təbii ki, onların içərisində bir nəfər də var idi. O televizor istəmişdi, o deməli telefon istəmişdi. Amma onun ev şəraitini görəndə gəlsin o görüntülər. Bax, bu görüntüləri mən görəndə mən dedim ki, biz buna bəlkə ev üçün də müraciət eləyək. Xatırlayırsınız da bu görüntüləri. Xahiş edirəm, diqqətlə baxın bu görüntülərə. Bu aybənizdir. Mən ora televizoru da, telefonu da göndərsəm də öz hesabıma, mən sonuçta onu da qeyd edeyim ki, mən bir jurnalistəm, biznes fəaliyyətim yoxdur, aldığım əmək haqqıdır. Halal-halal xoşları olsun. Çünki ürəklə, yəni oxumaq istəyən insanlar, balaca balalarımız üçün canımı da verərəm. Çünki bizə təhsilli gənclik lazımdır. Təhsilli. Və sonra bir nəfər bu görüntüləri mənim də müraciətimdən sonra dedi ki, Xoşqədəm xanım, biz ona kömək edəcəyik. İndi bağlantıda kim var? Hal-hazırda əməkdaşımız bağlantıdadır. Bir dənə izləyək. Xoş gördük Fərhadı. Mən qeyd edeyim ki, əziz tamaşaçılar, ailəyə bir dəqiqə Fərhad. Ailəyə Höfsanda ev tikməyi mən təklif etdim. 2 sotun içərisində ev tikilməyi, 3 otaqlı. Ata dedi ki, mən Höfsana gedə bilmərəm, Sulu Təpədən çıxa bilmərəm. Çünki mənim dedi, epilepsiyam var. Mənə deyir, burada qonşular tanıyır. Mənim orada başıma bir iş gəlsə, kimsə yaxın durmaz. Biz ona dedik ki, Sənax Darramın orada harda ki evlər tikilmiş da, Sənax Darramla göndərdiyimiz insanlara, Samirəyə, Mirzanə gilə, səni orada, elə orada yerləşdirəcək ki, bir-birinizə yardımcı olacaqsınız. Dedi, yox. Bu dəfə dedi ki, bizim həyətdə, mənim öz evimin yerində tikin və biz Binəqədi rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Bakı şəhər icra hakimiyyəti ilə əlaqə saxladıq. Dedilər ki, mümkün deyil, çünki orada deməli sənədsizdir, deməli neft şirkətinə məxsus torpaqlardır və siz burada heç bir ev tikə bilməzsiniz. İndi deyəcəksiniz ki, orada bəlkə sənədsiz evlər var, ola bilər. Amma mən Xoşqədəm Hidayət qızı olaraq hər zaman qanunun tərəfindəyəm. Yəni, mən qanunsuz, hüquqdan kənar heç bir iş görməyin tərəfdarı olmadığım üçün dedim ki, yox, əgər biz sənədsiz nəsə tikəriksə, bu qanuna ziddir. Bir, mənim kimi bir aparıcının, bir insanın, insanlara qanun deyən birinin belə bir addım atması mümkün deyil. O zaman mən yenə də rica etdim həmən şəxslərdən. Dedim ki, Sulu Təpədən çıxmamaq şərti ilə Sulu Təpədə bu ailəyə bir ev tapaq. Hətta İndi kiraya köçürtmüşü ya. Mirzanəgil həmən evdə yaşamır. Mirzanəgili də başqa bir evə, gözəl bir evə kiraya köçürtdük ki,
bu ev düzələnə qədər onlar o pis şəraitdə olan evdə qalmasınlar. İndi hal-hazırda, bax, Fərhadın olduğu ev ki var, bu Sulu Təpədə Mirza, üzr istəyirəm, Aybəniz üçün alınacaq evin qarşısıdır. Fərhad, xoş gördük, Aybəniz hardadır? Xoş gördük, xoş gördük xanım. Deməli, biz çəkilişə hazırlaşarkən, çəkilişdən öncə, yəni biz gəldik, bax, sizə də göstərə bilərik. Bax, bu evi göstərə bilərik. Gəldik. Bax, bu ev, Zavrıca. Bax, bu evdir. Üzr istəyirəm. Buyurun. İşığı yandır. Bu, xoş gördük xanım, yataq otağıdır. Xeyr, rəsmi şəkildə alınacaq evdir, ay Kemal xanım. Yaşayış olmuyor. Yaşayış hələ ki yoxdur, sadəcə bu evin bugün alqı-satqısı olmalıdır. Xoş gələn xanım, qonaq evidir, qonaq otağıdır bu. Qonaq otağı. Bəli, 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 qonaq otağıdır. Hal-hazırda mən sizə mətbəxi də göstərəcəm. Bura isə mətbəxdir. Mətbəxidir. İndi keçək hamam. Mən sizə indi hamamı göstərəcəm. Xoş gələm xanım. Həyat evi olduğuna görə. Yəni, həyat, hamam da hamısı buradadır. Mən sizə bir dəqiqə göstərəcəm. Bir saniyə. Kimi planlaşdırıldı deyə. O yüzden bax, burada bu işlər gedirdi. Hazırlaşırdıq. Deməli, hələ ki, aydındır. Yani deməli, bax, gördüyünüz bu ev ki var. Gördüyünüz, bax, bu ev ki var. Bu, Aybəniz üçün bugün alqı satqısı olunacaq evdir. Hətta onun içini də, belə deyək, biz mebellərlə, bütün əşyalarla içi də doldurulacaqdır və bunu da edəcək Hacı xanım. Belə deyək, onun dəyərli bir nəvəsi və mən onu buradan salamlayıram. Hətta belə deyək, açıqcası deyim, bütün təmiri, içini doldurmaq, evin alınması Malioni şirkətinə məxsusuydu. Alqı satqı da olacaqdı və bugün alqı satqı olacaqdı. Fərhad, nə oldu? Haradadır Mirzani, nədir, Aybənizin atası? Xoş gələm xanım, Aybəniz atası, yəni bu, çəkilişdən öncə burada oldular. Aybəniz, yəni əvvəl mən bilməzdim, yəni o bəlkə də uşaqdır, yəni belə deyək fikirlərməzdir, amma atası səhv etmirəmsə, təkidi ilə, yəni o dedi ki, mən bu evi istəmirəm. Bəyənmədi, eləmi? Çox təəssüf olsun ki, yəni bir ailə üçün, yəni deməli, bəyənmədi. Deməli, Aybəniz bu evi bəyənməyib ki, Aybəniz və atası, gördüyünüz onu zaur biraz içərilərdən qoy tamaşa çaba, həyəti də var, indi hal-hazırda ev alınır deyə, evin içərisində əşyalar var, onlar çıxarılır. İkili ekranlar mümkündürsə, ikili ekran, məni çıxarın ekrandan, ikili ekranda mümkündürsə bunu edin. Bəli, bəli, bəli. Deməli, 30 mindən çox bilmirəm dəqiq nə qədər qiymətə alınacaqdır, amma ata və qızı bu evi bəyənməyib, bəzi tamaşaçılar. İkili, bax, ikili ekranlarda onların əvvəl yaşadığı evdir. Yəni, və biz Sulu Təpədə istədik. Məhz o kişi oranı istəmişdi deyə. İndi, və hətta deyibdir ki, güya ona başqa, nə bilim, daha böyük saraylar vəd edənlər var. Amma lütfən, Allah eşqinə, bu evin həsrətində olan neçə-neçə insanlar var. Mən burdan yenə deyirəm, əgər istəyərlərsə, alqı satqısı olsun, yox, əgər istəməzlərsə, mən xahiş edirəm bizim həmən bu evi alıb onlara verəcək şəxsdən ki, çox pis vəziyyətdə olan və şükr etməyi bacaran, insanların yaxşılığını dəyərləndirən bir ailə var ki, çox pis vəziyyətdədir. Bu ev onlara verilsin. Amma indi bir Aybəniz atası hansı qərarı verərsə, bu da onların öz işidir. Mənə elə gəlir ki, Cahit bəy, bu məni Naidəni xatırladım. Ey, bilirsiniz? Bu qədər Naidəni xatırladım mən. Bu proyektin... Leriki xatırladım.
Bu kadar proyektin içinde ilk defa ben ödediğim pulu geri almıştım. Nahide'nin pulunda ve getirip Hoşkadam Hanım'a verdim ki başka projektlerde istifade edin. Nahide mene yaşattığını bir ayda ancak ben bilirim. Hastahanada yattığı dönemde, evi dikildiği dönemde. Ben çok meyusluk hissiyle bunu izledim. Ben istiyorum size yardımcı olan, bu ev için vesayet veren insan incimesin ve bunu doğru değerlendiren, hak şükretmeyi bacaran başka bir aile hediye edin. Valla bilmiyorum. O kişi, onların yaşadığı ondan kat kat yaxşıdır. Elə qayıtsınlar orada Xoşbəxtliklə yaşasın. Bilmirəm, yəni əgər istəyirsə Aybənizin atası da baxır. Mən evi göstərdim. Bax bu ev onlar üçün alınacaqdı. Heç bilmirəm kimdir, nəçidir. Nə o şirkətin rəhbərini tanıyıram, nə heç bir şey görüşmədim. Üzr istəyirəm Kəmalə xanım. Bax istərsiniz o alınacaq sizə. Sulu Təpə istədi, Sulu Təpə. Ora hər şey, bu artıq sizə aiddir. Olmazsa, mən rica edirəm, bir ailə var, ehtiyacı var ona verək. Amma bir şey deyim, əzizlərim, mən bir daha əmin oldum ki, həqiqətən insan hər şeyi özü qazanmalıdır. Bir onu bildim ki, insan hər şeyi özü əldə etməlidir. Bax, onu da dəyərli olur. Allaha əmanət olun. Səni axtarramı izləyə bilməmisiniz, o zaman rahat olun. Nə edəcəksiniz? Xəzər Medianın YouTube kanalına abunə olacaqsınız və sonra da rahat-rahat səni axtarramı izləyəcəksiniz.